Salam. Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilərim. Bu videoda fiqurların sahəsi mövzusuna aid olan ikinci isən izahını verəcəm. Başlıq belədir. Üçbucağın sahəsi. Çox vaxt itmədən baxaq suallara. Birinci sual deyir ki, düzbucaqlı konqurent kvadratlara bölünmüşdür. Xətlərlənmişdirsə düzbucaqlının hansı hissəsidir? Baxın. Düzbucaqlı konqurent kvadratlara bölün. Yəni bunların hər biri kvadratdır. Yəni eni uzunluğu eynidir, aydındımı? kvadratın bütün tərəfləri bilirsiz, eyni olur. X-x deyək. Yəni o zaman biz əvvəlcə bu üçbucaqların sahəsini hesablamalıyıq ki, baxaq görək bu e, düzbucaqlının hansı hissəsini təşkil edir. Bunun bütün tərəfləri x-xdirsə, eni də, uzunluğu da. Baxın. Ümumilikdə düzbucaqlının sahəsi S düzbucaqlı. Bunun sahəsi olur nə? A vur B. Yəni ə e, deməli 1 2 3 4 4x vurulsun 1 2 3 4 5 6 6x. Bu da olur 24x kvadratı. Bu oldu düzbucağın sahəsi. İndi isə biz e, üçbucaqların sahəsini hesablamalıyıq və ümuminin hansı hissəsini təşkil edir onu tapmalıyıq. Bu üçbucaqlarda düzbucaqlı üçbucaqlar da gördüyünüz kimi. Düzbucaqlı üçbucağın da sahəsi S1, birinciyin sahəsi. Bilirik ki, katetlərin hasilinin yarısıdır. Yani katetleri olacaktı 4x ve 1, 2, 3, 3x. Bu birincinin sayısı. Buraya S1 yazım. Buna da S2 yazım. Aha, katetleri hasilinin yarısı. 4 defa 3, 12 eləyir. 12 ne yarısı eləyir? 6x kvadratı. İndi S2 ne hesablayaq? S2 de yine katetleri hasilinin yarısı. Bakın x, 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 3x, bir de x, x, 2x. 3x vur 2x böl 2. işdə fikr ki 6 6-nı 2-yə böləndə 3x kvadratdır bu elədir. Yəni bunların sayısı toplam 9x kvadrat eləyir 6 və 3. Onda bu ümumi sahənin deməli 9x kvadrat bölək 24x kvadrat. Gördüyünüz kimi x kvadratlar gedir, qalır 24də 9. Bu da 3-ə ixtisar getsə aşağıda 8, yuxarıda 3 qalar. Deməli, ümuminin hansı hissəsini təşkil edirmiş? 8-dən 3 hissəsini. Doğru cavab B variantıdır. 2-ci sualda bunun eynisidir. Keçəy növbəti sualın izahına. 3-cü sual deyir, üçbucağın sahə düsturunu göstərin. Baxın, A variantında verilən A * B bu düzbucağın sahə düsturudur. B variantında verilən A * h bu həm paralelogramın, həm də rombun sahə düsturu ola bilər. Sonra C variantında verilən bu P vurulsun P minus a P minus b P minus c və burdakı P a + b + c bölü 2, yəni yarım perimetrdir. Bu bilirsiz də Heron düsturudur və Heron düsturu bizim doğru cavabdır. Üçbucağın sahə düsturudur. D variantında verilən a + b bölü 2 vur h bu trapesiyadır. E variantında verilən isə heç nədir? Əgər burada sinus alfa olsaydı üçbucuğun sahəsi ola bilərdi. Qoşunsa alfa belə bir düstur görməmişəm. Gəlin baxaq 4 nömrəli suala. Orda da üçbucuğun sahə düsturunu istəyir. Yenidən A variantı paralloqram və ya rombun, B variantı üçbucuğun sahə düsturudur. Yəni doğru cavabımız burada olacaq B variantı. C variantı trapesiya, D variantı düzbucaqlı, E variantı isə dairənin sahəsidir. 5-ci sual hansı üçbucuğun sahə düsturudur? <laughs> baxırıq, A variantını hələ saxlayaq. B variantında <coughs> A vur H dedik ki, paraleoqram və ya da romptdur. A + B / 2 * H bu trapesiyadır. A kvadratı, kvadratındır. P kvadratı dairənindir. Doğru cavab A variantı olur. Bəs bu hardan gəlir? Yəni istənilən ümumiylə e, figur üçün belə deyək S = P * R / 2 düsturu var. Üçbucaq üçün də perimetr a + b + c olduğuna görə onun yerinə a + b + c qoyubdu. Və yaxud da siz bilirdiniz də bu düstur var idi. R = 2S / a + b + c düsturu. Təbii ki, bu düstur hardan çıxır? Elə həmin o PR / 2-dən çıxır da. Aydın dama. Burdan da S-i tapanda olur belə. a + b + c * R böl 2. Aydınlım, yan yəni, buradan gəlir. <laughs> Bəziləri üçün yad olsa da yəni, izah elədim ki, hardan gəlir. 6-cı. Deyir hansı üçbucağın sahə düsturudur? Burada da yenə a vur b düzbucaqlıdır. AB cos alfa bilmirəm nədir. C variantında a + b/2 * h bu trapesiyadır. D variantındakı abc/4r. Bəli, bu bizim doğru cavabdır. E variantındakı a kvadrat da kvadratın sahəsidir. Baxaq 7 nömrəli sualın izahına. Deyir ki, AM = MC. E, yəni AM MC-yə bərabərdirsə, deməli burdakı BM nə sayılır? Median. Bu nədir? Mediandır. <coughs> Medianı da bilirsiniz də, həm tərəfi yarıya bölə bilər, həm də nəyi? Sahəni yarıya bölür. Biz bunu demişik, yəni e, izah videosunda. Və onda Burda ABM-ə 3 veribdi. ABM, baxın, buranın sahəsini 3 veribdi. Onda bu mediandır deyə bilirik. Buranın da sahəsi 3'dür. İndi bizdən nə istəyir? ABC üçbucağının sahəsini. ABC üçbucağının sahəsi də medianların ayırdığı üçbucaqların sahələri cəminə bərabərdir. Yəni 3 + 3 bizə nə verər? 6. Doğru cavabımız A bəndidir. 8-ci sual qalsın sizə. Baxaq növbəti sualın izahına. <laughs> 9-cu sual. Deyir ki, oturacağı 32 sm və bu oturacağa çəkilmiş hündürlüyü 18 sm olan üçbucağın sahəsini tapın. Gəlin şəklinini çəkək, daha yaxşı başa düşün. Baxın, oturacaq 32-dir, bu oturacağa çəkilmiş hündürlük isə 18-dir. Sahəni istəyir. Baxın, tərəf və hündürliyə görə hansı düsturla gedərik? Təbii ki, 1/2 a x h ilə. Bu da bərabər olacaqdı nəyə? 2d 1. A-sı 32-dir. <laughs> H-sı da 18-dir də. 18-i 2-yə böləndə 9 qalır. Yəni 32 * 9 olur. Bu da bizə nə verir? 18 birliyə 27, birdə yadda 28. Yəni doğru cavab olur 288 C variantı. 10-cu sual bunun eynisidir. Gəlin 11 nömrəli sualın izahına baxaq. Dır katetləri 10 sm və 16 sm olan düzbucaqlı üçbucağın sahəsini tapın. Baxın, düzbucaqlı üçbucaq. Katetləri 10-dur, 16-dır. Hipotenuz falanı tapmağa ehtiyac yoxdur. Bilirik ki, düzbucaqlı üçbucağın sahəsi katetləri hasilinin yarısı ilə tapa bilər. Yəni a * b / 2. O da olacaqdı nə? 2 / 1 16 * 10. 16 ilə 2 ixtisar gedir, qalır 8 * 10. Yəni doğru cavabımız olur 80 be variantı. 12-ci sual bunun eynisidir. Baxaq növbəti sualın izahına. 13. Deyir ki, düzbucaqlı üçbucağın xərcinə çəkilmiş çevrənin radiusu 5-dir. Gəlin bir də nə düzbucaqlı üçbucaq çəkək. Xərcinə çəkilmiş çevrənin radiusu, yəni böyük R. Er. Biz bilirik ki, böyük R er hipotenuzun yarısı ilə tapılır. Bunu bizə 5 veriblər. Burdan çarpaz vursam hipotenuzum olar 2 vur 5, yəni 10. Deməli bunun hipotenuzu neçəymiş? 10 imiş. Petonza çəkilmiş hündürlük isə 3 santimetrdir. Bizdən bu üçbucağın sahəsini istəyir. Bilirik ki 1/2 CH düsturumuz var. Burada da 1/2 C-nin yerinə 10, H-nin də yerinə 3 yazıram, hesablayıram. 30 böl 2 bizə nə verir? 15. Yəni doğru cavabımız B variantıdır. 14-cü suala gəlin baxaq. 14-də. Dair tərəfi 3 olan kvadrat. Kvadratdır, tərəfi 3düsə sahəsi olacaq 9. Düzdürmü? 3 kvadratı. Bu da 9 bərabər kvadratı bölünüb. Yəni bu kvadratların hər biri bir-birinə bərabərdir. 9 yerə böləndə hərəsinin sahəsi 1 kvadrat olur. Yəni hər birinin tərəfi 1dir. Aydındımı? 1 1 də də 1 1 bu şəkildə. Ondan sonra nə edək? Deyir ABC üçbucağının sahəsini tapın. Bu içəridəki xətlərlənmiş istəni istəyir. Bunu da yenə 1/2 AH düsturu ilə tapa bilərəm. Aydındımı? S = 1/2 AH. A tərəfində h A tərəfdi, hündürlükdür. İndi baxın, hamısı 1-dir bir, da. Tərəfə onda nə düşür? 1 1 1. Gördünüz, tərəf neçə oldu? 3 oldu. Yəni 1/2 * 3 * Bəs h nədir? H-a da baxaq. HA-dan bax bura qədər. Bura bir AH deyirəm, gördüz. Aha. Burdan bura qədər neçədən addım var? 1 2. Gördüz, 2 dənə. Deməli H-də 2-dir. Burdakı 2 ilə də bu 2 ixtisar gedir. Yerdə nə qalır eləcə 3. Yəni bunun sahəsi oldu D variantı. 15-ci sualda da deyir M nöqtəsi ABC üçbucağının BC tərəfinin orta nöqtəsidir. Orta nöqtəsidirsə, deməli AM yenə də nədir? Median Aydındı mı? IM nədir? Meydandır. Meydan da dedik həm tərəfi yarıya bölə bilər, həm də sahəni. Onda bununla bunun sahəsi eynidir. Aydındı mı? Bizə deyir ki, AB IMB -E, AM bir bu xətləmişiz də, bölünsün ABC. Gördüyünüz kimi AMB bir dənə Sdir, amma ABC-nin içərisində 2 dənə S var artıq. Yəni S-in 2S-ə nisbətidir. Burada da S-lər ixtisar gedir. Nə qalır? 1/2. Doğru cavabımız olur A variantı. Keçək növbəti sualın izahına. <coughs> 16-cı sual eyni ilə 15-ci sualı təkrärdir. Ona görə 17-yə baxmaq istəyirəm dir tərəfi 3 olan MNPQ kvadratı 9 bərabər kvadratə bölünüb. Buna aid dərsinə işlədib sadəcə boş keçitməyə yazaq. Tərəf 3-dürsə baxın, hamısına 1-1-1 düşür. Bax bu damaların hamısına 1-1 düşür. Bunu bildiz. Sonra 9 bərabər kvadratə bölünüb. ABC üçbucağının sahəsini tapın. Bunu da yenə görürsüz ki, ABC üçbucağı necə üçbucaqdır? Kör bucaqlı. Necə üçbucaqdır? bur bucaqlış bucaqlıdır və hündürlüyü gəlir harda kəsişir. Baxın, C-dən endirdiyim hündürlük gəlir bu AB-nin uzantısı ilə kəsişir burada. Aydındı mı? Yəni hündürlük gəlir çölə düşür. E, və biz bu sahəsini tapanda S = 1/2 a h-nı tapırıq. a-sı gördüyünüz kimi baxın buradır. Yəni 1-dir yazıram 1/2 vurraq 1. h-ı isə bu c-dən bura 1 k yazaq. c-dən k-ya qədər olan istədir. Yəni 1 1. Necə olur? 2. Heç də burada 2-lər ixtisar gedir. Gördüyünüz kimi yerdə nə qalır? 1. Doğru cavabımız oldu B variantı. Baxaq növbəti sualın izahına. 18. Deyir ki: Hipotenuzu 5 sm, sahəsi 6 e, kvadrat sm olan düzbucaqlı üçbucağın böy katetini tapın. Yəni bir dənə <coughs> Deməli düzbucaqlı üçbucaq çəkək. Aha. Deyir ki, hipotenuz 5-dir. Bura yazdım 5. Sahəsi də 6-dır. Bura A b yazım. Aha. Sahəsi də neçədir? 6-dır. Deyir bunun böyük katetini tapın. Bilmirik A dimi, B dimi böyük katet? Aha. Bizdən onu soruşur. Neynəyəm? ə görsəniz ki burada katetlərin kvadratları cəmi hipotenuzun kvadratını verir də. Onda mən yaza bilərəm ki a-nın kvadratı + b-nin kvadratı bərabərdir bu 5-in kvadratı, yəni 25. Bu birinci. Bir də bu sahəni də AB ilə ifadə edək. Bilirsiniz ki, düzbucaqlı üçbucağın sahəsi katetlərinin hansının yarısına bərabərdir. Yəni AB/2 = 6. Bunu da çarpaz vuranda A * B = nə alaram? 12. Burdan alta yazıram A * B də 12-dir. Aydındımı? Belə bir sistem aldı. Əslində baxan kimi açıq-aydın görsənir ki, bu rəqəmlər 3 4-dür. Həqiqətən 3 * 4-ə vuranda 12, kvadratı yüksəldib toplayanda da 25 verir. İndi Burda ədədlər açıq-aydın görsənir. Birdən görsən məsəlində elə bir rəqəmlər və ədədlər verərdi ki, biz bunu tapa bilməzdik. Onda nə etmək lazımdır? Riyazi yola getmək lazımdır. Mən bu a kvadrat + b kvadratı a - b-nin kvadratı + 2ab kimi yazaram. İndi istəsəz a + b kimi də yaza bilərsiz, fərq etməz. Mən belə yazdım. + 2ab = 25. Bu şəkildə göstərdim. a, a - b-nin kvadratı işdə gəl AB 12-dir də 2-yə də vuranda 24 eləyir. Bərabərdir 25. Burdan A-B-nin kvadratı bərabərli 1. Aha, hər tərəfdən kök alsam A-B də bərabər olar 1-ə. Düzdürmü? Aha. Burdan əvəzləmə aparıram a = b + 1 əvəzləməsi apardım. Onu da gətirib bax bu a * b = 12-də yerinə yazaram. Olar belə. b + 1 * b = 12. Siz bunu vurub açıb kvadratik tənlik şəklində salsaz, Viett ilə köklərini tapa bilərsiniz. Amma içmən o uzun yola getmirəm. E, Birbaşa ədəd qoyuram. b nəçə olsa, b təbii ki, e, deməli 4 yox, 4 yox. Deməli 3 olsa 3. 3-ün üstünə 1 gələndə eləyir 4. 4 də 3-ə vuranı 12 verir. Deməli B neçədir? 3-dür. Bu B3-ü gətirib bu əvəzlədiyim A-da yerinə yazsam, A da bərabər olacaq 3+1, yəni 4. İndi bizdən böyük katetisdir. Böyük katetimiz oldu deməli neçə? 4. Doğru cavabımız B variantıdır. 19-cu sualda bunun eynisidir. Baxaq növbəti sualın izahına. <laughs> 20. Deyir ki, <coughs> ABC üçbucağında E orta xəttdir. Aha. SA7 2-dir. Buranın sahəsini 2 veribdir. Bizdən ABC üçbucağının sahəsini istəyir. ABC-nin. Baxın nə edərik? Bu E orta xəttdirsə, deməli tərəflərin orta nöqtələrini birləşdiribdir. Aydındımı? Tərəflərin orta nöqtələrini birləşdiribdir. Onda bax bu AD var, e, bu AD. Bu AD ABC üçbucağının nəyi sayla bilər? Median sayıla bilər də, düzdürmü? Median sayıldı. Yəni bunu iki e, bərabər sahəli üçbucağa ayırdı. ABD bir də ADC. Belə ayrıldı iki yerə. Baxın, biri bu hissədir. Belə rəngliyim göstərəm. biri də o bisi tərəfdə. Yəni bunlar eynidir. Sonra baxırsız indi ABD üçbucağına. ABD. Görürsüz ki, orada E nöqtəsi də orta nöqtədir də. Orta nöqtə olduğuna görə bu da bərabər istəlalərə bölünüftü. Aydındımı? S, S yazıram. Bizə də bu AYD-ni 2 veribsə, deməli o S elə 2-dir. Aydındımı? Baxın. Bu S nədir? İkidir. 2-dir. Bura 2-dirsə bura da 2-dir. Düzdürmü? Onda bu 2 + 2 elir 4. Deməli ABD-nin sahəsi nədir? 4dür. ABD 4dürsə, bu biri hissə də olur 4. Onda toplamda bu üçbucaqın sahəsi eləyir. 4 + 4 = nə? 8. Doğru cavabımız E variantıdır. <laughs> bir də belə bir şəkildə öyrətdim sizə. Dərslə videosunda da demişdi əslində. Baxın, belə orta xətt. Bu şəkil. Baxın. Burda Orta hissəyə bir S yazırlar. Bura 3 S-dir, bura 4 S-dir, bura 2 S-dir, burada 2 S-dir. Bu şəkildə. İndi bizdə də AED-ni vermişdi. Baxın, AED bu hissəsi idi. Bunun içərisində 3 dənə S var. 3 S-i 2 veribdi. Aydındımı? Bizdən ABC-ni istəyir. ABC-nin də içərisində ümumilikdə 12 dənə S var. Aydındımı? 12 S də bərabərdir sual tutaq ki, e, məsəl x-yazaq. Bunu da çarpaz vuranda e, görürsüz ki, 3sx = 24s. Burada da s-lər gedir. 3x = 24, x də = 8 tapmaq olar. Yəni <laughs> bu şəkil sizə çox kömək olacaq bəzi misalların həllində. Yəni yadınızda saxlayın. <laughs> 20-ci sual bunun eynisidir. Baxaq növbəti sualın izahına. 22. Deyir ki, Sahəsi 216 kvadrat santimetr olan düzbucaqlı üçbucağın, gəlim də ən düzbucaqlı üçbucaq çəkək. Mhm. Mm Sahəsi də deyir neçədir? 216 kvadrat santimetr. Daxilinə çevrə çəkilmişdir. Çəkək. Mhm. Mm Bu da çevrəsi. Deyir toxunma nöqtəsində hipotenuzun 2:3 nisbətində bölündüyünü bilərək. Toxunma nöqtəsi buradır. Burada 2:3 nisbətində bölünür. Yəni 2k, 3k onun uzunluğunu tapın. Yəni bu hipetonun uzunluğunu istəyir. Buna aid biz düstur demişdik ki, S = m * n düsturu var. m-in yerində 2k, n-in yerində 3k dır. Onda yazıram 2k * 3k = 216. 6k² = 216-dəsə, k² bərabər olacaq 36-ya k də bərabər olacaq kök alsaq 6-ya. Aydındımı? K-nı tapdıq 6. Bizə hipotenuzun uzunluğunu istəyir. Hipotenuzun içərisinə baxın, 2k 3k. Toplam neçə k eləyir? 5k. Bunu istəyir. K də 6-dır deyə 5 dəfə 6 bizə nə verəcək? 30. Doğru cavabımız oldu D variantı. 23-cü sual fərqlənir. Deməli 22-dən ona görə istəyirəm bunu da izah edeyim. 23-də deyir ki, bərabəryanlı düzbucaqlı üçbucağın bərabər yanlı deyirsə, katetlər eynidir, a a. Burada c. Aha. Deyir, hipotenuzu 3 dəfə artarsa sahəsi necə dəyişər? E, sahənin hipotenusla olan düsturu var idi. Ayrıca bərabəryanlı düzbucaqlı üçbucaqda c kvadrat bölünsün 4 şəklində. E, deməli, buradan görünür ki, sahə ilə hipotenus kvadratik düzmütənasıbdır. Aydındımı? beton zardanda sahə də artacaq, o üzdə kvadratından. İndi betonuz 3 dəfə artdı. 3-ün də kvadratı neçə eləyir? 9. Deməli sahə nə qədər artar? 9 dəfə artar. Doğru cavabımız E bəndidir. Baxaq növbəti sualın izahına. 24-də. Deyir ki, bərabəryanlı üçbucağın oturacağı 4 sm. Gəlim də bərabəryanlı üçbucağ çəkək. Oturacağı 4-də sahəsi 8√6-dır. Mhm. Bizdən yan tərəfi istəyir. Yan tərəfə də a, a deyək. Baxın, biz buradan bir dənə hündürlük endirsək. Bu hündürlük həm mediyandır, həm tam böləndir. Bilirsiz də, düzdürmü? Və median olduğuna görə bu dördü yarıya böləcək 2 2. Bu da h. Sahəmiz 2d 1 deməli tərəf vurulsun hündürlükləni tapa bilərdik düzdürmü burada da tərəfin yerində 4 durub 2+2 4 eləyir də hündürlük də ki elə h'dir biz buradan h tapacaq bərabərdir 8 kökdə 6-ya <coughs> burada 4 ilə 2 ixtisar gedir qalır 2h = 8 kökdə 6 h də bərabərdir 8 kökdə 6 bölünsün 2 yəni 4 kökdə 6 h-ı tapdıq gətirib burada üstünə qeyd edirəm baxın Bura yazıram. 4 kökdə 6. İndi yan tərəfi tapmaq çox asandır. Pifaqora görə katetlərin e, kvadratları cəmi ipetonzun kvadratını verir. Yəni a-nın kvadratı bərabərdir 4 kökdə 6. İstərsiz gəlin bura bir b deyim. Mhm. B olsun. B-nin kvadratı bərabərdir 4 kökdə 6-nın kvadratı üstəgəl 2-nin kvadratı. Yəni b kvadrat bərabərdir. 16 dəfə 6 96 üstəgəl 4. Bu da bizə verir 100. 100-dən köknə çıxır 10. Deməli yan tərəfi nə çəkmiş? 10 imiş. Doğru cavab A variantı. 25-ci sualda deyir, yəni, sahəni verib, ə, hündürlüyü verib bu dəfə. Bu dəfə hündürlüyün köməyi ilə oturacağı taparsınız, sonra da onların köməyi ilə yenə Pifaqor yan tərəfi tapa bilərsiniz. Aydındımı? Baxaq növbəti suala, 26-ya. Buranı silim. 26. Deyir, hipotenuzu 17 sm və katetlərindən biri 8 sm olan düzbucaqlı üçbucağın sahəsini tapın. Mhm. Hipotenus 17-dir. Qeyd elədim. Katetlərindən biri 8-dir. Sahəni tapın. Digər kateti də tapsam sahə tapılacaq. Bura 1a deyək. Mhm. A deyək. Bilirik ki, a-nın kvadratı + 8-in kvadratı bərabərdir 17-nin kvadratını verir. Burdan a kvadrat bərabərdir 17-nin kvadratı - 8-in kvadratı. a da bərabərdir kök altında 289 - 64. Bu da bizə nə verir? 225 verir. Burdan da 15 çıxır. Deməli digər katetdə nəçi oldu? 15. Sahəni də tapanda katetlərin hansirinin yarısı, yəni 1/2 AB. <laughs> Bu da olur nə? 15 * 8 / 2. 8-i 2-yə böləndə 4, 15 də 4-ə vuran da 60. Doğru cavabımız oldu E variantı. 27-ci sual sizin. Baxaq növbəti sualın izahına. 28 deyir ki, sahəsi 216. Katetlərinin <coughs> nisbəti 3:4 olan düzbucaqlı üçbucağın kəmdən düzbucaqlı üçbucaq çəkəy. Katetlərin nisbəti 3:4-dür. Yəni bura 3k-dır, bura 4k-dır. E, sahəsi də deyir 216-dır. E, Hipotenuzunu istəyir. Baxın, 3k, 4k-dan Pifaqora görə buranı 5k tapırıq da bu aydın bir şeydir. Ondan sonra sahəsi də katetlərin hasilinin yarısı idi axı. Yəni 3k vur 4k böl 2 bizə 216 verir. 3 dəfə 4 12 2-yə böləndə 6k kvadratı 216-dırsa, k kvadratı olacaq 36. Onda k də bərabər olacaq 6-ya. k-nı 6, 6 tapdıq. Bizə hipotenuzu istəyirik. Hipotenuz da gördüyünüz kimi 5k-dır burada 5k k-nı da yerinə qiymətini yazırıq. 5 dəfə 6. Yəni doğru cavabımız olur 30. A variantı. 29-la 30 eynidir. Bir dənəsini yazaq, digəri sizə qalsın. <coughs> Deyir ki, üçbucaq ABC-də AB 10-dur, üzərində qeyd eləyək. AC 12-dir, BAC də 30-dur, özü yazıbdır. Bizdən bu üçbucağın sahəsini istəyir. Üçbucağın tərəf və iki tərəf və onların arasındakı bucağa görə olan sahə düsturu var. 1/2 a b sinus alfa. Yəni sinus 30 yazaq. Çünki 30 veriblər. Yerinə yazaq 1/2. A-mız 10-dur. B-miz 12-dir. Sinus 30-da da bilirsiniz 1/2 alır onu 12-yə vuran da 120, 120-ni də bu məxrəclərlə böləndə 4. -də. Bizə nə verəcək? 30 kvadrat santimetr. Doğru cavabımız A variantıdır. 30 qalsın sizə. Baxaq növbəti sualın izahına. 31. Deyir ki, şəkildə AB CD-yə paralleldir, həm də AB CD-yə bərabərdir. Aha. SAOB 5-dir. Baxın, buranı neçə veribdi? 5 veribdi. Bizdən CBD-nin sahəsini istəyir. CBD. Baxın bu qırmızı ilə göstərdiyim hissənin sahəsini istəyir. Neyniyərəm? Baxın. Buranı A ilə C-ni birləşdirərəm. Aydındırmı? ABCD-yə həm paralel, həm bərabərdirsə, onda AC də BD-yə bir də həm paralel, həm də bərabər olar. Onda bu nə sayılır elə? Rombs sayılır. Aydındırmı? romp. Rompda da biz bilirdik ki, diaqonallar kəsişir və sahəni 4 bərabər hissiyə ayırır. 4 dənə bərabər sahəli üçbucağa. Yəni bu AOB 5dirsə, bunların hər biri 5dir. Aydındımı? Bizdə CBD-nin də içərisində 2 dənə 5 var. Aydındır? SCBD = 5 + 5. Yəni doğru cavab neçədir? 10dur. Doğru cavabımız E variantı. O təski sizindir. Baxaq növbəti sualın izahına. 33. Deyirik ki, tərəfi 18 sm olan bərabər tərəfli üçbucağın sahəsini tapın. Bərabər tərəfli üçbucaq deyəndə bütün tərəfləri eyni olan düzgün üçbucaq nəzərdə tutulur. Onun da tərəfini isə 18 verib. Sahə düsturu belədir: a²√3/4. <coughs> a-nın yerinə 18 yazacaqsınız. Olacaq belə 18-in kvadratı, yəni 324 vurulsun kök3 bölünsün 324, 4. 524 4-ə böləndə bizə nə verir? 8 1. Aha, 81. <laughs> Üzr istəyirəm. Kök altında 3. Doğru cavabımız D variantıdır. 34-də də tərsinə sahəni verib, bir tərəfi tap. Bu sizə qalsın. Gəlin 35-i işləyək. Deyir. deyir ki, düzbucaqlı üçbucağın katetləri. Aha, düzbucaqlı üçbucaq deyil, indidən çəkin. Katetləri 5:12 nisbətindədir. Yəni 5k 12k. Onda Pifaqora görə 5k-nın kvadratı üstəgəl 10 2k-nın kvadratı bizə verəcək c-nin kvadratını, yəni hipotenuzu. Aydındımı? Bu eləyir 25k kvadrat üstəgəl 144k kvadrat bərabərdir c kvadrat. Onda c-nin kvadratı olur 169k kvadratı. C de beraber olur 13 K'ya. Aydınlama hipotenuzumuz demeli neçə K'dı? 13 kdı Bize de deyir ki hipotenuzu 13 cm'dir. Yani buradan yazıram 13 K'mız 39'dur. Buradan K'nı tapanda 39'u bölürsün 13'e olur neçə? 3. Bize indi de sahen istedir. Sahemiz de katitleri hansının yarısıdır. S beraberdi. 5K vurulsun 12K böl 2. 512 60 eləyir, 2-yə də böləndə olur 30 k kvadratı. k 3-dür. kvadratı eləyəcək 9. Yəni 30 vur 9. Bu da bizə nə verər? 270. Doğru cavabımız A bəndə. Baxaq növbəti. Sualın izahını. <coughs> 36. Deyir ki, sahəsi 12 kök 3 olan bərabər tərəfli üçbucağın Medianların kəçmə nöqtəsindən təpəsinə qədər məsafəni tapın. Eynidirik. Sahəsim bərabər tərəfli üçbucaqdır. A kvadratı kök3 bölünsün 4 ilə tapılır, bilirsiz. Bunu sizə veribdi 12 kök altında 3. Kökdə 3-lər ixtisar gedir, gördüyünüz kimi. Qalır a kvadratı = 12 dəfə 4, yəni 48. Burdan da kök alanda a'mız olacaq necə? 4 kök altında 3. Tərəfi tapdıq. İndi bizə deyir ki, bunu silim, daha böyük çəkməliyəm. Medianların kəsişmə nöqtəsindən. Baxın. Bu medianlarımız. Aha. Medianların kəsişmə nöqtəsindən deyir ki, üçbucalın ə təpə nöqtəsinə qədər məsafə. Bağın medianların kəsişmə nöqtəsi budur. Təpə nöqtəyə qədər məsafə, məsələn, bunu nəzərdə tutur, bunu nəzərdə tutur. Və yax da bunu. Burada bərabərtərəfli üçbucaq olduğuna görə hamsa bir-birinə bərabərdir oncu da. Yəni bunu tapmalıyıq. Onda nə edirik? Əvvəlcə bütün medianı tapırıq. Bərabərtərəfli üçbucağın medianı bilirsiniz ki, a kök altında 3 bölünsün 2 düsturu ilə hesablanır. a-nın yerinə yazaram 4 kök 3. Onlar belə 4 kök 3 vur kök 3 böl 2. 4 dəfə 3 12 2-yə də böləndə 6. Deməli bax bu median BM yazım da. Bura BM neçədir ümumilikdə? 6-dır. Aydındımı? Və medianlar da kəsmə nöqtəsində təpədən başlayaraq 2-nin 1-ə nisbətində bölündüyünə görə ümumi 3k-nı 6 götürürəm. k də olur 2. k 2-dir. Yuxarı hissəsi olacaq 2 dəfə 2 4, aşağısı da olacaq 2. Bizdən yuxarıdakını istəyirdi. Biz nəyə götürəcəyik? 4-ə. Doğru cavabımız A variantıdır. 30 7-də nədir? 37 ilə 38 eynidir. Gəlin bir dənəsini yazaq. Bunu silim. 30 7. Düzbucaqlı üçbucaqın. Aha. Bu oldu bizim düzbucaqlı üçbucaq. Düzbucağ təpəsindən çəkilmiş median 4 sm. Baxın, bu median 4dür. Siz də bilirsiniz axı, median hipotenuzun yarısıdır. Yəni burada 4dür, burada 4 də. Sonra bir bucağı da 30 dərəcədir. Məsələn, burdakı bucağı olsun 30 dərəcə. Onda bu yuxarıdakı iti bucaq da neçə olar? 60 dərəcə olar mı? Aha. Bizdən sahəni istəyir. Neynəyirəm? E, Hipotenus 8dir gördüyünüz kimi. 30 dərəcəli bucaq qarşısında duran katet 8-in yarısı olacaq. Yəni 4. Bura 4dur. 60-ın qapağında duran katet isə digər katetin kök altından 3 mislidir. Yəni 4√3dur. Bizdən də sahəni istəyir. Sahəsi də katetlərin hasilinin yarısıdır bilirsiniz ki. Yəni 4 * 4√3 / 2. 4*4=16 edir. 16-nı 2-yə böləndə olar 8√3. 37-də doğru cavabımız B variantıdır. 38 də bunun eynisidir, qalsın sizə. Keçək növbəti sualın izahına. 39 nömrəli sual. Deyir ki, AD və BC parçaları düzbucaqlının diaqonalarının o kəsişmə nöqtəsində kəşişərsə. Aha, diaqonaların kəsişmə nöqtəsi də özü də bura Şərtlənmiş sinin sahəsinin düzbucaqlının sahəsinə nisbətini tapın. Əslində bunu çox uzun uzadı yolla da getmək olar. Amma bilirsiniz mən nə eləmək istəyirəm? Baxın, burdakı bu COD balaca üçbucaq var. Mən bu üçbucaqı bu ağ hissəyə köçütmək istəyirəm. Baxın belə. Köçütdüm ora. Düzdürmü? İstəyirsiniz bu aşağıdakı hissəni də ağardıq, görməyin. Heç bu sizin başınızı qarışdırmasın. Yoxdur. Bunu köçütdüm mən hara? Yuxarıya qayraya köçürdəndən sonra fikir verin. E, biz demişdik axı, düzbucaqlıda, e, paralelogramda, rombda, kvadratda fərq etməz. Baxın, bu dördündə də diaqonalar kəsrəndə sahə 4 dənə bərabər sahəli üçbucağa ayrılır. Yəni s, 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 s. Ümumiyyətlə olur 4s. Bu bir dənəsi də, baxın bu yuxarı hissə e, onun eləbi 1s idi də, aydındı amma. Bura s, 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 bura da s-dir, yəni bizdən də bunun nisbətini istəyir də. Dir hansı hissəsini təşkil edir? S böl 4S yazıram. Orda dəstlər ixtisar gedir. Nə qalır? 4-dən 1 hissəsini təşkil edir. Bu qalır. 40-cı sualda yenə eyni üsulla yaza bilərsiz. Keçə növbəti sualın izahına. 41 nömrəli sual. <coughs> Deyir ki, bir bucağı 30 dərəcə, düzbucaqlı təpəsindən çəkilmiş hündürlüyü 3 sm olan düzbucaqlı üçbucuğun sahəsini tapın gəmidən düzbucaqlı üçbucaq üç çəkək. Belə. Aha, bir bucaq 30 dərəcədir. Məsələn bura 30 olsun. Bura 30 olsa avtomatik obis də 60 olacaq. E, düzbucaqlı təpəsindən çəkilmiş hündürlük də 3 santimetrdir. Buradan bizənə hündürlüyü endirək. Bu hündürlükdə deyir neçədir? 3-dür. Bizdən düzbucaqlı üçbucağın sahəsini istəyir. Katetlərini tapsam, <coughs> sahəni tapmaq asan olacaq. Deməli Bunun içərisinə 2 dənə üçbucaq əmələ gəlir. Ümiyyətlə fikir verin. Bax burdakı üçbucağa baxın, mavi ilə işarələdi. O da bir düzbucaqlı üçbucaqdır. Eyni ilə bu aşağıda qalan ağ hissə var, ki, o da düzbucaqlı üçbucaqdır. Həmin düzbucaqlı üçbucaqda 30-un qabağında 3 durubsa, 90-ın qabağında da nə duracaq? Bunun 2 misli, yəni 6 dayanacaq. Sonra 60-ın qabağında indi böyük bucağa baxın. 60-ın qabağı 6-dırsa, 30-un qabağı olacaq 2√3. Bilirsiz niyə? Çünki 60-ın qabağındakı digər katetin, yəni bax 30-un qabağındakının kök altında 3 mislidir. Yəni a kök altında 3 6-dır. a-nı da tapanda 6√3-ə bölürük belədir. Bunun irrasionallıqdan azad edəndə 6√3/3, yəni 2√3 alınır. Başa düşməyənlər üçün yazdım bunu. Aha. Katetlər artıq məlumdur, sahəni tapmaq çox asandır. Katetlərin hansilinin yarısı Yəni 6 * 2√3 / 2. 2. Burdakı 2 ilə də bu gedir. Yerdə nə qalır? 6√3. Doğru cavabımız olur C variantı. 42-ci sualda bunun eynisidir. 43 nömrəli suala gəlin baxaq deyir ki, ABC üçbucağında BM və CN mediandır. Aha. ABC ümumilikdə 150-dir. Çirləkləmişsən sahəsini tapın. Bu iki median çəkilibsə, gəlin bir dənəsini də mən çəkim. Burada yazım bir dənə K. AK medianını da mən çəkdim. Biz bilirik axı, bu şəkli öyrənmişik də. Medianlar kəsişir və kəsmə nəticəsində üçbucuğun sahəsini 6 dənə bərabər hissiyə bölür. Baxın, hamsı bir-birinə bərabərdir. O da ümumi sahənin 1/6-dır. Yəni bizə 6 dənə S-i 150 veribdi bir sözlə. Ona S-i tapanda mən 150-ni bölərəm 6-ya. Bu da eləyir neçə? 25. Yəni bir dənəsinin sayı 25-dir. Çətixrələnmiş hissədə də baxın S, S 2 dənəsi var. Aydın dama? 2 S-i istəyir bizdən. 2 S də bərabər olacaq 2 vur 25. Yəni doğru cavabımız 50-dir. C variantı. Keçəy növbəti sualın izahına. 44. Deyir ki, bərabəryanlı üçbucağın oturacağı 12-dir. Gəlim dəm bərabəryanlı üçbucaq çəkək. Oturacağı 12-dir. E, yan tərəfi isə oturacağa çəkilmiş hündürlükdən 2 sm böyükdür. Yan tərəflər də eynidir, dem, düzdürmü? Aha, yan tərəfdə oturacağa çəkilmiş hündürlükdən, hündürliyə h deyək. Bu yan tərəfdə bundan 2 sm böyükdür. Yəni h+2-dir. Aydındımı? Aha. Biz də bilirik axı bərabər yanlı üçbucaq olduğuna görə bu hündürlük həm də mediandır. Yəni 6-6 bölə bilər. Üçbucağın sahəsini istəyir. Sahəni mən ah/2-yə, yəni 1/2 ah-la tapacam. A var. Yəni 6-6-12 eləyir. Amma bir dənə h yoxdur. h-ı da Pifaqorla taparam. Baxın, burdakı üçbucağa Pifaqor tətbiq edirəm indi. Pifaqor tətbiq edəndə olacaq belə. 6-nın kvadratı + h-nin kvadratı = h + 2-nin mötərizə kvadratına. 6-nın kvadratı 36 + h kvadrat = h kvadrat üstəgəlsin. 1-in 2-yə vurulmasın 2-misdi, yəni 4h üstəgəl 4. Burada da ixtisar gedənlər var. Baxın, h kvadratlar islah olundu, ixtisar yox, daha doğrusu 4h = 36-dən 4, 36, 4 çıxanda 32, h də bərabər olacaqdı nəyə? 8-ə. h-ı da tapdıq, aha, işimiz bitdi. Gətirib yerinə yazırıq. a-mız dedik 12-dir. 12, 12 e, olan tərəfə çəkilən hündürlüyü də tapdıq, 8. 12 * 8 / 2. 12-ni 2-yə böləndə 6 qalar, 6 dəfə də 8 bizə nə verər? 48. Doğru cavabımız oldu B variantı. 45-ci sualda deyir düzbucaqlı üçbucaqda hipotenusa, aha, bu ondan fərqlənir. E, 46 da digərindən fərqlənir. Ona görə hamsını işləməliyəm. Ona görə buranı silim. 45-ə baxaq. Deyir düzbucaqlı üçbucaqda. Aha, hipotenusa endirilmiş hündürlük. Bu da h. Hipotenuzu uzunluqları 4 və 9 santimetr olan iki parçaya ayırır. Bura 4 sm, bura 9 sm. Üçbucuğun sahəsini tapın. S =? Bunu da yenə S, S = h/2 ilə taparam. Amma h yoxdur. h-ı da necə tapırıq? Biz bir yax düzbucaqlı üçbucaqda h² = n*n düsturu var. Yəni h-nin kvadratı bərabərdir 4 vur 9. Bu da bizə verir 36. h-nin kvadratı 36dirsə h-nin özü 6dır. Gətirib yerinə yazmaq qaldı sadəcə. 6, 6 yox əslaf. C neçədir? 4 9 13. h neçədir? 6 böl 2. 6-nın 2-nə bölməsi 3, 12 də 3-ə vuranda 39 verər. Doğru cavabımız oldu C variantı. Gəlin yəni, 46 nömrəli suala da baxaq. <coughs> Deyir ki, ABC üçbucağında BM böl M-sə 3 4'dür. Bura yazaq 3k, bura yazaq 4k. Deyir ki, ABC 84'dür. Ümumiyyətlə biz bilirik axı S1/S2 = n/n düsturumuz var. Yəni tərəf hansı nisbətdə bölünübsə, sahə də eyni nisbətdə bölünübdür. Belə deyək, qubu da qalsın ya da niyəsilirəm ki, bura 3k 4k-dursa, onda deməli sahə də 3S, 4S-dir. Aydındı mı ümumilikdə? Bütün sahədi 84-dür. Onda mən yazaram 3s + 4s = 84-ə. Toplam 7s = 84-dürsə, s də bərabər olacaq 84/7, yəni 1 2 aha 12. Sahə 12-dir. ABM-i istəyir. ABM-nin içərisində 3 dənə s var. Aydındımı? 3 dənə s var. 3 vur 12-dir, yəni Bu da olacaqdı. Neçə? 36. Doğru cavabımız D variantı. Baxaq növbəti sualın izahına. 47. Deyir ki, dairə daxilinə çəkilmiş bərabər tərəfli üçbucağın. Gəlim də dairə çəkək. Daxilinə də bərabər tərəfli üçbucaq. Mhm. Deyir ki, sahəsi bərabər tərəfli üçbucağın sahəsi 9√3-dür. Aha. Bərabər tərəfli üçbucağın da sahəsi, gəlin a, a d-yəkdə. Sahəsi a kvadratı kök3 bölünsün 4 ilə hesablanır. Ə, amma bizə so sonu deyir ki, həmin dairənin daxilinə çəkilmiş kvadratın sahəsini tapın. Həm də kvadratın sahəsini də tapacağamsa, sahə. deməli məndə radiusuna olan sahə düsturu daha xeyir eləyər. Aydındımı? Biz bilirik axı, dərslə videosunda demişik ki, ə, Orda həm hündürlüklə, həm böyük radiuslan, həm də kiçik radiuslan ayrıca düsturlar var. Mən indi həmin düsturu yazıram qısa olsun deyə. S = 3√3r² / 4-dür. Həmin düstur böyük radiuslan götürürəmsə, bunu da hissə veribdi 9√6də 3. Burda ixtisar gedənlər var. Bu √3-nənin √3 ixtisar gedir. Qalır belə 3r² / 4 = 9. Burdan da r kvadratı = 4 * 9 = 36 / 3, yəni 12. r də bərabər olacaq 12-dən kök alanda 2 kökdə 3. Böyük radiusu tapdıq. Böyük radius tapandan sonra ə, indi həmin çevrəni burada bir də təkrar çəkirəm. Yuxarıda kvadrat çəkib qaralmaq istəmirəm. Yəni həmin bu dairənin daxilinə çəkilmiş kvadratın sahəsini istəyir bizdən. Bu kvadratın da diaqonalı həmin dairənin diametridir. Yəni radius 2√3-dürsə, onda bu diametr 4√3-dür, həm də diaqonaldır. Aydındımı? Kvadratın da sahəsi diaqonalın kvadratı böl 2 düsturundan tapa bilər. Diaqonalımız 4√3-dür, gördüyünüz kimi. <laughs> Kvadrat da eləyəcəkdi 16 * 3 / 2. 16-nın kəbəni 8, 8 dəfə də 3, 24. Yəni doğru cavabımız oldu D variantı. 48-lə 49 eynidir. Buna da bir dənəsini izah edim. Deməli 48. <coughs> Deyir ki, C C1 düz xətti AB parçasına paraleldir. Aha. BC1 perpendikulyardır. Baxın, BC1 perpendikulyardır C1C-yə. Aha. AB 2-dir. Burada yazdım 2. Bizdən SACB-ni istəyir. Baxın bu üçbucağın sahəsini istəyir, mavi rənglə xətlədiyimi. Nə edirəm? Üçbucağın sahəsi. Gördüyüm kimi kör bucaqlıdır. Kör bucaqlı üçbucağın da sahəsini tapmaq üçün tərəf və ona endirilmiş hündürlük xəttinin yarısından gedəcəm. Hündürlüyü də hardan tapacağam? Bu BC1-i bizə 3 verir baxır. Bura 3dirsə, baxın bunun endirilmiş hündürlüyü də Buradan bura qədər bu uzantısına endirilən hündürlükdə elə nə olacaq? 3 olacaq o paralelliyə görə. Aha, deməli hündürlükdə var, tərəfdə var. Yerinə yazmaq qaldı sadəcə. Tərəf 2-dir, hündürlük 3-dür. Bölürəm 2-yə. 2-nə 2 gedir. Deməli doğru cavab olur 3. 49 bunun eynisidir. Baxaq növbəti sualın izahına. 50 nömrəli sual deyir ki, AB 4-dür. Üzərinə qeyd eləyək. AD 6-dır. BAC DAC-ya -yə bərabərdir. Yəni hər ikisinə bir alfa alfa yazaq. Bizdən SADC bölünsün SABC-ni soruşur. ADC üçbucağının sahəsinə baxın. ADC bunu necə tapmaq olar? Arada bucaq var, tərəf var və OBC tərəfə də bir x deyək və yaxud x, x deməyək. AC-nin özünü yazaq da. Biz 10 sahəsini tapanda 1/2 tərəflərin hasili və onlar arasındakı bucaqların hasili olacaqdı. 1/2 AC * AD sinüs alfa. AD də 6-dır. Vur sinüs alfa. Bu oldu ADC-nin sahəsi. ABC-nin sahəsini tapanda yenə də 1/2 AC * AB, yəni 4 sinüs alfadır. Burda da eyni olanlar ixtisar gedir. Baxın, 1/2-lər gedir. AC-lər gedir. Sinuslar gedir. Yerdə nə qalır? 6/4. 6-nı 4-ə böləndə 3/2, böl yəni 1,5 verək. Doğru cavabımız C variantıdır. Baxaq 51 nömrəli sualın izahına. Bu 50 idi. Aha, deyir AC ABC üçbucağında ACB 135 dərəcədir. Baxın, Bura neçədir? 135 dərəcə. Bura 135-dirsə, bunun böyürü də nə olar? 45 dərəcə, düzdürmü? İstəyirsə bir qədər böyüdüm, elə yazım üstündə. <coughs> Deməli, qələmimizdə incəldik. Aha. Bura 135-dirsə, dedik bunun böyürü də olacaq 45. Aydındımı? Və AC-dir 6-dır. AC bura 6-dır. BD hündürlüyü 2-dir. Ə, sonra bizdən ABD üçbucağının sahəsini istəyir. Baxın, bu C bucağının bu böyük hissəsi 45dirsə, düzbucaqlı üçbucağa əsasən bu B bucağının da burası 45 olar. 45 45 nə deməkdir? Bərabər yanlı düzbucaqlı üçbucaq deməkdir. Yəni BD 2dirsə, CD də 2 sayılır. Aydındımı? O zaman böyük şəkllə baxın indi. Böyük şəkil. Böyük şəkil yəni ABD üçbucağından söhbət gedir. Onsa həssin tapanda artıq nə edəcək? Katetləri hassinin yarısı ilə gedəcək. AB/2. AC baxın, 2-dir. BC də 6+2, 8-dir. Böl 2. 2-lər ixtisar gedir yerdə. Nə qalır? 8. Doğru cavabımız olur C variantı. Burada da E variantına heç nə yazmıblar. Ümumiyyətlə qabağın santimetrinin kvadratı. Aha. 50-ci sualda oldu belə, 51-ci daha doğrusu. Baxaq növbəti sualın izahına. 52 nömrəli. <laughs> Deyir ki, düzbucaqlı ABC üçbucağında B düzbucaq təpəsindən BK medianı çəkilmişdir. Bəki bunda elə üzəndiyim. Aha. Onu da biraz incəldim. Bəli. Deyir düzbucaqlı ABC üçbucağında B düzbucaq təpəsindən BK medianı çəkilibdi. Baxın, bu mediandır. Sonra bura mediandırsa, bu AK da mediandır, KS də median, çünki median hipotenusun yarısıdır. Bucaq C-dir e, 30 dərəcədir. Bura 30, sonra da avtomatik bura nədir? 60 dərəcə. E, AB 4-dür. AB 4-dür. 30-un qabağı 4-dürsə, hipotenuz onda olur neçə? 8. Onda bu M-lər də 4, 4-dür də. Aydındımı? M də 4-dür. Bu o or... nəbsildim. Aha, bu pozanı götürəm. Bəli, buranı silirəm. Yəni bu da 4-dür də. Aydındımı? B komediyanı. Bizdən BSK üçbucağının sahəsini istəyir. Bax bu aşağıdakını istəyir. Biz bunu nə ilə tapa bilərik? İstəsək kənara çıxarıb bərabər yanlı üçbucağın sahəsi kimi də tapa bilərik hündürlüklə falan. Və ya ota nə edirəm mən? Bu ümumi sahə var, SABC-nin sahəsi. Bu SABC-nin sahəsindən bu ə ABK-nın sahəsini çıxaram bərabərtərəfli üçbucağın sahəsinə. Yəni yerdə qalan BKS-nin sahəsi olar. Aydındımı? ABS-nin sahəsi katetləri hasilinin yarısıdır. Yəni AB vur BS böl 2. Çünki baxın 30-ın qabarı 4dirsə 60-ın qabarı olacaqdır. Nə? Bunun kök altında üçmüslü 4√3. Çıxılsın. ABK-da görürəm ki bərabər tərəflü üçbucaqdır. Bunun da sahəsi olacaq tərəfin kvadratı, yəni a²√3 bölünsün 4. -dür. Bu da bərabərdir. ABmiz gördünüz kimi 4dür. BSmiz 4√3dür. Böl 2 yerinə yazıram rəqəmləri. A-mızda dedik 4dür. 4-ün kvadratı eləcə 16 kök3 bölünsün 4. Bu bərabərdir. 4 bölünsün 4 16 2-yə bölünsün 8 kök3 çıxılsın. 16-nı da 4-ə böləndə 4, 4 kök3. 8-dən 4 çıxanda nə qalacaq? 4 kök altında 3. Yəni doğru cavabımız oldu A variantı. Bu belə. Bağacaqladım indi. Baxaq nəyə? 53 nömrəli sualın izahına. 31-ci sual bir qədər digər digərlərindən çətinliyinə görə fərqlənir. Yəni bir az qələm qaydıya salım. Aha, 0.7 yaxşıdır belə. İstəyirəm ümumiyyətlə yuxarıdakını silim bu 52-ni. Daha böyük yer açılsın mənə, rahat işləyim. Baxın, bu getdi belə. Aha, 53. <laughs> Deyir ki, A tərəfinə və ona bitiş əlifbeta bucaqlarına görə üçbucağın sahəsini tapın. Bir dənə üçbucaq çəkək. A tərəfi Məsələn, bura olsun. Və ona bitişik alfa-beta bucaqları alfa, beta bucaqları ilə görə üçbucağın sahəsini tapın. Bura alfa-beta dursa, bu təpədəkinə də bir dənə gamma bucağı deyək. İndi sahəni necə tapmaq olar? Burada əslində 2 yolla getmək olar. Amma ə, mən ə, məncə indi yazacağam üsul daha qısa üsuldur. Digəri bir qədər uzundur, radiuslarla olanıdır. Yəni eyni şeydir. Hər ikisində sinuslar teoreminə üst tuturuq bir sözlə. Sinuslar teoremi. Çərimi. Sinuslar teoreminə əsasən, e, məsələn, biz bura nə deyək? Bir dənə utaq ki, B tərəfi deyək. Aydındımı? E, sahəsini 2/1 AB e, A * B sinus beta ilə tapmaq olar. AB tərəfi və onların arasındakı bucağın sinusu hasilə. Amma Mənə verdikləri isə B deyil də, B yoxdur. Mənə verdiklərim alfa bucaqlarıdır və e, A tərəfidir. Mən onda bu B tərəfini də A ilə ifadə etməliyəm. Aydındı mı? Ona nə edirəm? E, <coughs> Əvvəlcə e, sinuslar teoreminə görə yazıram. E, deməli, B-nin sinus alfa-ya nisbəti bərabərdir A-nın sinus gamma nisbəti. Amma sinus gamma da yoxdur. Alfa beta var. Onda birinci iş bu sinus gamma-nı e, alfa beta ilə ifadə etməkdir. Biz bilirik axı, üçbucağın daxili bucaqlarının cəmi 180 dərəcə olmalıdır. Burdan gamma-nı tapanda 180 dərəcə çıxılsın, alfa + beta yazaram. Sonra sinus gamma lazım olduğuna görə hər tərəfi sinus duyuram. Olur belə. Sinus gamma bunu silim. Aha, sinus kamma bərabərdir sinus 180 dərəcə çıxılsın alfa plus beta. Trigonometrik funksiyalarda çevirmə düsturlarını öyrənmişdik. Bilirdi ki, sinus 180-də adını dəyişmir. 180-də yəni ümumiyyətlə ad dəyişmir. O olur belə sinus alfa plus beta. Bu da ikinci rübün bucağıdır və sinus ikinci rübdə müsbətdir, deyil, işarəsi də dəyişmir. Demə, sinus qomanın yerinə mən nə yazacağam artıq? Sinus alfa + beta yazacağam. Olacaq belə. B bölünsün sinus alfa = A bölünsün sinus alfa + beta. Aydındı mı? Burdan da çarpaz orub B-ni tapsam, xəttləyək nə yazım, qarışmasın. B-miz bərabər olacaqdı nəyə? Sinus alfa + beta məxrəcdə yuxarıda da a vurulsun sinus alfa. Bu belə. Bunu sadəcə olaraq gətirib bu düsturda yerinə yazmaq qaldı, bitdi. Prosto yerimi bir qədər balacalaşdırım buranı. Aha. Deməli, yerinə yazaq. Ol olacaq belə S bərabərdir 1/2 e, a vurulsun b-nin yerinə bunu yazıram. a sinus alfa temel a sinüs alfa aşağıda sinüs alfa + beta vurulsun sinüs beta belə indi bir qədər də sadələşdirək a-nı a-ya vuranda olacaq a kvadrat a kvadrat yuxarıda sinüs alfa vur sinüs beta aşağıda da 2 vuraq sinüs alfa + beta ona da uyğun cavab olacaqdır nə? C variantı. Baxın a kvadrat sinüs alfa sinüs beta məxrəcdə də 2 sinüs alfa + beta. Aydındımı? Bu da belə. Aha. Baxaq növbəti sual, izahla. 54. Deyir ki <laughs> İti bucaqlarından birinin tangensi 2.4 olan düzbucaqlı üçbucağın. Gəlin bir də düzbucaqlı üçbucağ çəkək. Hə. <laughs> İki bucaqlarından birinin tangens. Məsələn bunun tangens alfa olsun. Bunun tangens alfasını nə verib? 2.4 veribdir. E, dir üçbucağın sahəsi 30dur. S də 30dur. E, bizdən hipotenusun uzunluğunu istəyir. C -bərabərdir. bərabərdir sual. Baxın bunu. İndi nəyəyirəm? Tangens nəyin nəyə nisbəti idi? Qarşıdakı katetin biçi katetə nisbəti idi. Qrafda da bu 2.4-ü çevirirəm, baxın. 2.4 bu şəkildə çevriləcək. 2 tam, deməli 10.24 olacaq. Bu da ixtisar gedir nə verir bizə? 2-yə gedəndə 5də 12. Deməli qarşıdakı katet 12k imiş. Aydındı mı? Birçi katetdə 5k imiş. Yəni o şəkildə göstərmək olar. Bu belə. Yəni bunu belə yazaq da 12 böl 5 kimi. Ə onda hipotenuz Pifaqora əsasən olur belə kök altında 12k-nın kvadratı + 5k-nın kvadratı. Toplam eləyir 169 k kvadrat. Burdan da nə çıxır? 13k. Yəni hipotenuzumuz 13dür bir sözdən 13k-dır. İndi sahəyə uyğun olaraq k-nı tapacam və yerinə qoyub hipotenuzu. Sahəmiz katetlərin hasilinin yarısıdır. Yəni 5k vur 12k böl 2 = 30-a. 5 dəfə 12 60, k də böləndə 30, k kvadratı bərabərli 30, k kvadratı bərabərli 1, k də bərabərli 1 alınır. Hipotenuzu <laughs> istəyirdi. O da 13k-dır. Yerinə qoysaz 13 dəfə 1 elə 13 verərsiz. Doğru cavabımız olur A variantı. 55 56-dan da bir dənəsini işləyək. Bu şəkli bundan əvvəlki misallarda sizə başa saldım əslində. Bunu silim istəyirsiniz? Baxın, burdan da həq böyünü çəkəcəm. Dır MN parçası ABC üçbucağının orta xəttidir. Bu orta xəttdir. MN AN CM burada B. Bu da O nöqtəsidir. Aha, indi içərisinə qeyd eləyək ölçüləri. Həmişə bu ortalıq S-dir. Bu kənarlar 2S-dir, əzbərləyin bunu həmişə. Bura 3S-dir, burada 4S-dir. <coughs> Bunun hardan alındığını da mən demişəm videoda. İndi baxaq. Deyir ki, MON/ABC nisbətini tapın. MOE-nin payına görürsüz də, bir dənə S düşür. Baxın buraya bax. S M O N / S A B C. M O N-un payına 1 res düşür. A B C-nin payına isə toplamda 12 S düşür. S-lər də ixtisar gedəndə nə qalır? 12-də 1. Yəni 56-cı sualda bunun eynisidir. Baxaq növbəti sualın izahına. Doğru cavab burada B-dir. 57 nömrəli sual. Deyir ki, A B C üçbucağında AD tam böləndir. A, B, C üç bucağında A, D, ten bölendi. Gəlin belə eləyək. Şəkli bölürüz də A'nı tepede yazım. A, B, C. A, D də de nədir deyir? bölendi. Alfa, alfa. Dir A, B, 6'dır. A, C, 3'dür. S, A, B, D, 6 köküçtüm. S, A, B, D. 6 köküçdür. bizdən abc üçbucağının sahəsini istəyir. O ümumin istəyir. SABC = so. Neynirəm? Biz bilirik ki, təmböləndə belə bir xüsüsü var da, a bölünsün b, yəni tərəflərin nisbəti m böl end. Bax bura m, bura n yazsaq, yəni o şəkildə. Aydındı mı? Bu da həm də m böləndə elə s1-in sk-yə nisbətidir da. Aydındı mı? 6/3 neçə eləyir? 2 böl 1 elədir də aydındır. Deməli S1-in yerinə bura 2S yazacam. S2-nin də yerinə bura da 1S yazacam. 2-nin 1-ə nisbətidir. ABD-yə 2S düşdü. Yəni 2S sizə 6√3 veribdi bu. <laughs> Deməli onda 1 dənə e, S, 1 dənə S 3√3-dür. Yani ABC-nin də içərisində 3 dənə S var gördüyünüz kimi. Onda 3-ə vurmaq lazımdır. 3 vuraq 3√3. Bu da bizə nə verər? 9 kök altında 3. Doğru cavabımız Y variantıdır. 58-ci sual deyəsən bundan fərqlidir. Buna görə işləyək. Elə 59-da fərqlənir. Bunu silirəm. Deməli 58. Aha. Dir ABC üçbucağındadır. Y nöqtəsi AC tərəfinin. Gəlin bir dənə ABC üçbucağı çəkək. A B C Y nöqtəsi AC tərəfinin, aha, K nöqtəsi BC tərəfinin ortasıdır. Aha, bura Y, bu da bunun ortası K. Aha. E, deməli orta xəttdir, ha? Bura yazıram. KY nəymiş? Orta xəttdir imiş. Orta nöqtəsidsə orta xəttdir olar. Sonra BYK üçbucağının sahəsinin BYK deyirsə buranı birləşdirmək lazımdır. BYK üçbucağının sahəsinin ABC üçbucağının sahəsinə olan nisbəti. Yazıram S B E K-nın S ABC-yə olan nisbətini istəyir. Baxın, mən bayaq sizə şəkil demişdim. Buradan da AK-nı mən birləşdirirəm. AK. Belə. Mən dediməyəm sizə, bura 1S-dir, bura 3S-dir, bura 2S, 2S-dir, bura da ümumilikdə 4S-dir. İndi A B K-nın içərisində görürsüz 2 S var, S var. Deməli onda B K-nın içərisində toplam neçə dənə S var? 3 dənə. A B C-nin içərisində isə 12 dənəsi var, 12 S. Burda da 3 S-dan 12 S ixtisar gələndə nə qalır? 1/4. Yəni 1-in 4-ə nisbətindədir. Doğru cavabımız B variantıdır. 59-cu sualda da tərəflərin üçünü də verib üçbucağın sahəsini istəyir. Üç tərəfə görə olan sahə düsturu bilirsiniz ki, Herondur. Heron düsturunu tətbiq etmək lazımdır. Sadəcə olaraq silək yazaq. 59. Eee, tərəflər a-sı 4-dür, b-si 5-dir, c-si 7-dir. Eee, Heron düsturunda istifadə etdiyimiz perimetr yarım perimetrdir. Onda əvvəlcə yarım perimetri tapaq. P = (a + b + c) / 2. 4 + 5 + 7 / 2 eşədi 12, dörtdə gəldik 16. 16-nı da 2-yə böləndə eliyəcək 8. Gətirək S-də yerinə yazaq. Olacaq belə P vursun P - A, P - B, P - C = Deməli P 8-dir. 8-dən 4 çıxacam, 8-dən 5 çıxacam, 8-dən 7 çıxacam. Bu da bərabərliyi kök altında çox uzun çəkdim. 8 * 4 * 3 * 1. Bu da bərabərdir. Deməli, 8-i xırdalayıb 4 * 2 kimi yazsam, 4 çıxacaq oradan, bir dənə 2 dəfə də 3 * 6 sahə olacaq 4√6. Yəni doğru cavabımız C variantı. Baxaq növbəti sualın izahına. 60-cı sualda deyirəm, tərəflər verib sahəni istəyir, bu sistem qalsın, Heron düsturu. 61-ə gəlin baxaq deyərkən bucaqlı ABC üçbucağında bucaq B 90 dərəcədir. Bucaq A 60 dərəcədir. Bura 60 istə, -sa, avtomatik C nə olacaq? 30 olacaq. BC 4√3-dür. Bura yazaq 4√3. 60-ın qabağı 4√3-dürsə, 30-un qabağı deməli 4 olub. Çünki digər katetin √3 misli idi. Bizdən ABK üçbucağının sahəsini istəyir. ABK. Deməli nəyinirik? Deyir ki, BK mediandır da, düzdümə? Əgər 30-un qabarı 4 cisə ifə toncumuz ümumilikdə 8-dir. Bu da mediandır, 4/4 bölüdür. 60 dərəcəli olduğuna görə BK mediandır həm də onda ifə toncun yarısı olacaq, 4. Deməli bu ABK üçbucağı bərabər tərəflilü üçbucaqdır. Aydındımı? Bərabər tərəflilü üçbucağın da sahə düsturu a kvadratı kök3 bölünsün 4-dür. A-nın dəyəri 4 durur. 4-ün kvadratı, yəni yazırsınız 16 kök3/4. 16 ilə də 4 ixtisar gedir, qalır <coughs> 4 kök altında 3, yəni doğru cavab olur E variantı. Baxaq növbəti sualın izahına. 62. Deyirik ki, düzbucaqlı üçbucağın düzbucaq təpəsindən çəkilmiş medianı 5-dir. Düzbucaqlı üçbucağın gəlin gəlin düzbucaqlı üçbucaq çəkək. Mhm. <laughs> Deməli, düzbucaq təpəsindən çəkilmiş medianı Bu median 5-dir. Bu 5 hipotenuzda 5-5 bölünürdən. Katetlərindən biri də 6-dır. Üçbucun sahəsini tapın. Görürsüz, hipotenuzunuz 5-5-10-dur. Pifaqor teoreminin əsasən katetin biri 6-dırsa, digərisi olacaq. Bura bir B deyək. B bərabər de nəyə? <laughs> kök altında 10-un kvadratı çıxılsın 6-nın kvadratı. Bu da sizə verir 100 - 36, yəni 64. 64-dən nə çıxır? 8. Deməli, digər katet də 8 imiş. Sahəsi də olacaq katetlər hansilərinin yarısı. Yəni 6 vur 8 böl 2. 6 * 8 = 48. 2-yə də böləndə 24. Doğru cavabımız oldu, E variantı. 63-lə 64 eynidir. Bunu silim. Aha. Baxı, 60 nömrəli sual. Deyir, oturacağı 8 sm olan, bərabər yanlı, iti bucaqlı üçbucaq. Radiusu 5 sm olan çəvrə daxilinə çəkilmişdir. Üçbucaqın sahəsini tapın. Çevrənin daxilindədirsə, gən çevrəmizi çəkək. Aha, oturacağı 8 olan bərabər yanlı iti bucaqlı üçbucaq. Deməli, burada mərkəzimiz. Iti bucaqlı deyir. Baxın, şəkli belə çəkmək istəsəm bərabər yanlını. Bu artıq kör bucaqlı olar, elə şəkildən də görsənir. Aydındımı? Söykənliyi göz daha böyükdür. Ona mən bu şəkli belə çəkim. Oturacağı 8-10 bərabər yan. Aha, belə bir formada çəkək şəklimizi. Aydındımı? Belə. Oturacağı da olsun 8. Deyirik ki, radiusda 5-dir. Onda burdan bura qədər də 5dir, burdan bura qədər olan məsafədə 5dir. Düzdürmü? E, burdan bura qədər olanı da 5 götürə bilərik. Aha. Deyir ki, üçbucağın sahəsini tapın. Sahəsini tapmaq üçün hündürlüyünü tapsam mənə bəs edər. Çünki a'sı var, oturacaq. İcədə nə ora çəkilən h-ı tapmaq lazımdır. H-ı da necə taparam? Baxın. Burdan bərabər yanlıdır da 10'dur. Bir hündürlük yendirərəm. Bu hündürlük həm də nə olur? E, Tənbölən olur, həm də median olur. Onda bu 8-i bölürük 4 4. Aydındı mı? Pifaqor teoreminə əsasən e, bu düzbucaqlı üçbucağa baxın. Aha. Pifaqor teoreminə əsasən hipotenuz 5, katetin biri 4 isə digər katetimiz də 3 olurmu? Aha. Onda 5 3, toplam hündürlük neçə eləyir? 5 + 3, yəni neçə 8. A hündürlük var, tərəf var. Sahədə yerinə qoymaq qaldı bircədənə. Tərəf 8, hündürlük 8 vur / 2-yə. 8 * 8 = 64, 2-yə də böləndə neçə eləyəcək? 32. Doğru cavabımız oldu E bəndi. 64-cü sualda bunun eynisidir. Baxaq növbəti sualın izahına. 65. Deyir ki, ABCD düzbucaqlı. A7 isə bərabər tərəfli üçbucaqdır. Aha. AD 10-dur. Baxın, AD 10-dur. Siz siz bunu ya yaxınlaşdırım, şəkli üzərində göstərim, baxın. Üzərinə göstərsəm daha yaxşıdır. Qələmi incəldək bir az. Aha. Deyir ki, AD 10-dur. Bura yazdım 10. Və AY7 bərabər tərəfli üçbucaqdır. Onda bunların hamısı 10-dur. Baxın, bu AY 10 də 10-dur. Bu Y də 10-dur. Aydındırmı? Bunlar hamısı 10-dur. Bərabər tərəfli olduğuna görə bütün bucaqlar da neçə dərəcədir? 60 dərəcədir. Aydındırmı? Bu qələm biraz qonbul yazdım. Bunları silim. Balacalaşdıraq biraz da. Aha. Hamısı dedik neçə dərəcədir? 60 dərəcə. Belə. Bura 60dsa, bu düzbucaqlıya görə ım, bunun bəğri də 30 dərəcə olar mı? Eyni ilə bunun da bəğri 30 dərəcə olur. Bura 90 dərəcədir. Onda buralara da 60 60 qalır. Belə. Bucaqları da düzdük. Bizə deyir ki, işləxirlənmişsən sahəsini tapın. Gördüyünüz kimi işləxirlənmiş hissələr düzbucaqlı üçbucaqlardır. Mən bunun bir dənəsinin sahəsini tapmam kifayət ki, obisini də tapmış sayılım da. Burda 30 dərəcəli bucaq qarşısına duran katet hipotenuzun yarısı olacaq. Gördüyünüz kimi hipotenuz, qoyun göstərin. Baxın bu hipotenuz 10-dur. Bu 30-un qarşısına duran katetdə bu B7-də, düzdürmü? O zaman onun yarısı olacaqdı. Yəni neçə? 5. Bu belə. Sonra 60 dərəcəli bucaq qarşısına duran katet isə, yəni bu AB isə, olacaq digər katetin kök altında 3-ü. Yəni burada olacaq 5 kök altında 3. Bura belə. Bu da 5 kök 3, bura da 5. Aha. E, və e, biz katetlər e, hansının yarısına görə sahəni tapacağıq. S bərabər olacaqdır nəyə? A vur B böl 2-yə. Yəni 5 vuraq 5 kök 3 böl 2. Bu da eləyir 25 kök 3 böl 2. Yə e, bundan da 2 dənə də axı. S S ümumi ştrixlənmiş istəyirsə S ştrih qoyuram başına. Bu S ştrih 2 dənə S-dir. Yəni 2 vuraq 25 kök 3 böl 2-dir. Burdakı 2-lər ixtisar gedir. Nə qalır? 25 kök altında 3. Doğru cavabımız baxın C variantı olur. Balacalandım. İndi ekranı. <laughs> baxın 66-cı sualda eyni ilə bunun kimidir. Baxaq növbəti sualın izahına. 67 nömrəli sual. Qələm böydüm. Aha. 67. Deyir ki Bərabəryanlı üçbucağın sahəsi 25-dir. Gəmdən bərabər yanlı üçbucaq çəkək. Belə. Sahəsi 25-dir. <laughs> Oturacağının biçik alfa bucağı üçün burada alfa da, burada alfada bilirsiz. Tangens alfa = 4. Mən bu tangens tapmaq üçün burdan bir dənə hündürlük endirirəm. Aydındımı? Bu hündürlük də həm mediandır, həm təm böləndir. Bu alfa üçün tangens alfası e, 4dür. Tangensdə nəyin nəyin nisbətidir? Qarşıdakı katetin bitişik katetə. Yəni bura 4k, bura 1k deyə bilərəm. Aydındımı? Bu həm də median olduğuna görə oturacağı yarıya bölür də, onda bu biseis hissəsi də k-dır. Sahə üçün onda nə yaza bilərik? S = aH/2. Yəni tərəf və bu tərəfə çəkilmiş hündürlüyün yarısı. a-mız gördüyünüz kimi k + k, yəni 2k-dır. Hündürlükdəki 4k-dır. 2k vur 4k böl 2 bərabər istə verilib 25. Bu ikilər ixtisar gedir özü. Qalır belə 4k kvadratı bərabərdir 25. k kvadrat bərabərdir 25 böl 4. Kök alanda k bərabərdir 5 böl 2. K-nı tapdıq. Bizdən nə istəyir? Oturacağı. Oturacaq da görürsüz də. Şəkildən 2k-dır. Yəni 2 vur 2 də 5 lər ixtisar gedir, heç nə. Qalır 5. Doğru cavabımız E variantıdır. 68-69-cu sual eynidir. Gəlin bunlardan da birini işləyək. Buran silim. Mhm. Bu getdi. Macaq 68 nömrə sual izahına. Deyir ki, Radiusa perpendikulyar olub onun ortasından keçən vətərin uzunluğu 4 santimetrdir. Kəmdən çevrə çəkək. Mhm. Budan mərkəzə radiusa perpendikulyar olub bu radiusumuz. Buna perpendikulyar olub onun ortasından keçən. Ortasından keçirsə yarıya bölür. Həm də perpendikulyardır. Həm vətərin özü yarıya bölünür, həm də radius. Aha, burada 90 dərəcə işarəsini qoyaq. <coughs> Der ki, ortasından keçən vətərin uzunluğu 4 santimetrdir. 4 santimetrli də indi yarıya bölündü. Oldu 2 2. Bizə deyir ki, bu çevrənin daxilinə çəkilmiş düzgün üçbucağın sahəsini tapın. Üçbucağın sahəsini baxın, 3√3 r² / 2-dən tapa bilərəm. Amma mənə radius lazımdır. Onda necə tapıram bu radiusu? Buranı birləşdirirəm bura x x yazıram. Onda radiusum deməli 2x imiş. Aydındı mı? Çünki radiusun tən ortasından keçibdi. Pifaqor teoremini tətbiq edirəm. Baxın bu üçbucağa. Olur katetlərin kvadratları cəmi, <laughs> yəni x-in kvadrat, kvadratı + 2-nin kvadratı bərabərdir 2x-in kvadratına. Bu da bizə verir x² + 4 = 4x². 3x² bərabər olur 4-ə. x² bərabər olur 4/3-ə hər tərəfdən kök alsam x bərabər olur 2 bölünsün kök altında 3-ə. X-i tapdıq 2 böl kök 3. Aha. Amma radiusumuz 2 böl kök 3 deyil. Radiusumuz 2r-dir. r e, 2x-dir. Yəni 2 vurax 2 e, böl kök 3-dür. Bu da bizə verirmi 4 böl kök 3. Aha, belə. Və şü bunu da gətirib yerinə qoyub hesablamaq qalır bircədənə. S bərabərdir 3 kök 3 r er kvadratı. 4 bölük üçün kvadratda hissə verərmi? 16/3. Aşağıda da 4. Bərabərdir. İndi ixtisarımıza aparaq. Bu 3-lə bu 3 getdi nağdır. Qaldı yuxarıda 16√3/4. Bu da bizə verir 4√3. Yəni doğru cavabımız olur C variantı. 69-cu sual bunun eynisidir. Baxaq növbəti sualın izahına. 70 nömrəli sual. Baxaq. Deyir ki Radiusu 8 sm olan çevrənin A nöqtəsindən uzunluqları radiusa bərabər olan AB və AC vətərləri çəkilmişdir. ABC üçbucağının sahəsini tapın. Bir dənə dairə çəkirəm. Bunun da radiusu 8-dir. A nöqtəsindən AB və AC vətərləri çəkilmişdir. Özləri radiusa bərabər olan. Radiusa bərabər olandırsam, məsələn mən bu AB, AC-ni belə götürsəm Hə, iti bucaqlı üçbucaq kimi götürsəm, bu şərti ödəməz. Bilirsiniz niyə? Baxın, burada erdi, burada erdi. baxın er, er. bura da Rdir, bura da Rdir. Baxın, R R. Bura R-ə bərabər olmaz, çünki bura baxan kimi görsəniz şəkildən körbucaqdır və daha böyük olur. Yəni R-dən böyük olur. Aydın dama? Ona görə də deməli bizim üçbucaqımız iti bucaqlı olmayacaq. Nə edirik? Üçbucağı daha yuxarıda götürürəm. Baxın, bura A nöqtəsidir, bura B, burada C. Belə. Çəçəb belə götürürəm. İndi gəlin yoxlayaq. İndi fikir verin, bura bir O nöqtəsi desəm, bura R, er, burdan bura da R, er, burdan bura da R er olsa. Baxın, həqiqətən ödür. Məsələn, ə, bura R, er, bura R, er, burada R-ə bərabər də 8-dir. Onda Ə bütün bucaqları da 60 dərəcə olar mı? Bərabər tərəfli üçbucağa uyğun. Eyni ilə bu biri sağ tərəfinə də baxsam, OC də Rdir, AC də Rdir. Burada da bucaqlar 60 60 olar. Dan aydındımı? İndi məndən bu ABC üçbucağın sahəsini istəyir. Sahəsini istəyəndə eyni ilə bu üçbucağı kənara çıxardıram ki, siz daha yaxşı görəsiz. ABC üçbucağı. 60 60-dan görürəm ki, təpə bucağı 120-dir yanları da <laughs> AB və AC tərəfləri də radiusa bərabərdir, yəni 8-dir. O zaman sahəmiz olacaq 2/1 A V sinus alfa düsturu. Yəni sinus 120. AB-miz 8, 8-dir. Sinus 120-ni bilmək lazımdır bircə sinus 120 dərəcəni mən sinus 90 / 30 kimi yazıram. 90-da adını dəyişir olur kosinus 30. 2-ci rübdə də işarə dəyişmir. Kosinus 30-da da alır kök3/2. Aydındımı? Bunun yerinə birbaşa kök3/2 yazdım. Burada da 88 64 məxrəcdəki 2-lərlə ixtisar gedəndənə nə, nə verəcəy? 16 kök altında 3. Yəni 70 nömrəli sualda doğru cavab oldu A variantı. 71 nömrəli sual əslində bundan eynidir. Amma orada artıq radiusa bərabər verməyibdi də, ABC-ni baxın. Bunu silim ona görə 71-i də yazım. Çünki bu tiplərdə üçbucağın növünü vermir bizə ə, və biz özümüz qurmalı oluruq. Bu biraz problem yaradır. Deməli radius 6-dır bu dəfə A nöqtəsindən ABAC vətəlləri çəkilibdir amma bu dəfə 6 kök kili, yəni radiusdan böyükdür. Onda biraz belə götürmək olar aşağıda. Baxın, belə götürdüm. A B Burada AC. İndi bu AB 6 kök kili, AC də 6 kök kili. Burdan bura radius mərkəzdən 6-dır da bilirsiz. Burdan bura qədər də 6-dır. Buradan buraya qədər də çevriyə qədər 6-dır. Yenə burdakı 6-6-ları, 6, 6, -6, 6 kökkini görəndə, yəni bunun həqiqətən bərabəryanlı düzbucaqlı üçbucaq olduğu görsənir. Onda bunlarda 45-45 olur. Deməli, bu üçbucaq bərabəryanlı düzbucaqlı üçbucaq imiş. O zaman SABC bərabər olacaq katetləri hansilənin yarısına. Yəni AB vur AC böl 2-yə. 6 kök 2 vur 6 kök 2 bölü 2. Yəni kökləri bir-birinə vurduqda 2 eliyəcək. Məxrəcdəki ilə ixtisar gedər. <laughs> qalar 36. Doğru cavabımız E variantı olar. 72 nömrəli sualda bunlardan fərqli idi. Ona görə bunu da işləmək istəyirəm. Ona görə sevdim. 71-i yazıram, 72-ni. Deyir A B C üçbucağının çəkdim. AB və BC tərəfləri üzərində uyğun olaraq elə M və N nöqtələri götürülmüşdür ki, AB-nin üzərində M nöqtəsi götürülüb, BC-nin üzərində N nöqtəsi götürülübdür və deyir ki, M və N nöqtələri götürülmüşdür ki, AM/MB 2/3-dür. AM 2x-dir, MB də 3x-dir. Aha. BM/NC də 4/5-dir buna da 4y, buna da 5y yazaq. İndi deyir ki, ABC üçbucağının sahəsi 90-dır. SABC ümumi sahə 90-dır. Bizdən AMN üçbucağının sahəsini istəyir, AMN. Baxın, buranı istəyir. AMN birləşdirdim. Bu sahəni istəyir. Bunu tapmaq üçün nə edirəm? Əvvəlcə baxın çox asandır. Böyük şəkli baxaq ABC-yə. Bu AN onun sahəsini iki hissəyə ayırıb 4y və 5y olmaqla 4y + 5y ümumilikdə 90-dır. Burdan alınır 9y = 90, y də bərabərdir 10. y 10-dusa 5-i 10-a vuranda buranın sahəsi olacaq 50, 4-ü 10-a vuranda bu ABN-nin e sahəsi ümumilikdə olacaq 40. Ümumi 40-dır. Amma bu n m n varar. Bu m n də bu 40-ı yarıya bölüb də yarıya deyəndə iki yerə ayırıbdır. 2x və 3x olmaqla iki yerə ayırıb. Onda yazaram 2x + 3x = 40-a. Burdan da 5x = 40 və x = 8 alınır. 8-i 3-ə vuranı buranın sahəsi eləyir 24. 8-i 2-yə vuranı buranın da sahəsi eləyir 16. Bizdən də AMN-i istiyirdi da. Yəni bu 16 yazılan yerə. Ona görə də doğru cavab olur A variantı. Keçək növbəti sualın izahına. 73 nömrəli sual deyir ki, perimetri 6 sm olan bərabər yanlı üçbucağın. Gəlin yəni bir dənə bərabər yanlı üçbucaq çəkək bura a, bura a, bura b olsun. Deyir ki, em <laughs> deməli, em perimetri 6 olan bərabərlə yan üçbucağın yan tərəfinin uzunluğu nə qədər olmalıdır ki, üçbucağın sahəsi ən böyük olsun. A-nı istəyir də bizdən yan tərəf nə qədər olmalıdır ki, sahə ən böyük olsun. Nə deyirəm? Perimetr indi bunların hamısını cəmlə yazımda 2a + b nədir? 6-dır. Bu belə. Ondan sonra ıı, buradan b-ni bərabərdir bəs 6 - 2a-ya. Bunu da yazdıq belə. Yəni b-nin də yerinə 6 - 2a yazmaq olar. İndi sahə ən böyük olsun deyir. Gəlin bu onun sahəsini tapmağa çalışaq. Üç tərəf veriləndə biz onu nə ilə tapırdıq? Heronun və yaxud da bərabər yanlıqda adətən herona yox, tərəf və hündürlük hansının yarısına gedirdik, yadınızdadırsa. Ona mən burdan bir dənə hündürlük endirəm. Yəqin hündürlükdən daha ım, qısa gedərəm. Bu hündürlük də bərabər yanda həm mediandır, həm təm böləndir. Ona görə bu tərəfi yarıya böləcək 6 - 2a-nı yarıya böləndə bu bizə verəcək 3 - a. Yəni bax bu 6 - kağanı ayırdım 3 - a 3 - a. Bu da bizim h'ımız. Bu h-ə çalışaq ki, Pifaqorla gedək və a-larla ifadə eləyək. Onda olacaq belə, h-ın kvadratı bərabərdir a-nın kvadratı - (3 - a)-nın kvadratı. Düzdürmü? Burdan deməli alınır nə? a kvadratı çıxılsın 9 minus o da qarşısındakı mənfiyə görə plus 6a üstəgəl a kvadratı idi qarşısındakınə görə çıxaq a kvadratı oldu. Burdan da a kvadratlar islah olunur. Yerdə nə qalır? Deməli, heç burdan da bərabər qoymayım. Hələ altdan bir başa yazım. h kvadrat bərabər olur nəyə? 6a - 9-a h-nin kvadratı budusa, h-nin özü də kök altında 6a - 9dur. Aydındımı? Bura qədər bu h-ı tapdığım mərhələni silmək istəyirəm, çünki yerə basələməyəcəkdi mənə. Davamı uzun gedir. Bu misal bir qədər çətin misaldır. Açığı törəmə ilə falan bağlıdır. Çünki hər də əhəmiyyətlə ən böyük qiymət, ən kiçik qiymət söhbətləri varsa, bu törəməyə gedir çıxır da, bir sözlə. Adicə ə deməli ə, tam cəbri ifadələrdə ifadənin ən böyük qiymətini tapılmasında da mən sizə deyirdim ki, orada 3 dənə üsul var. O 3 usuldan biri də törəmə usuludur. Yəni ən əlverişlisi də belə baxanda törəmədir. Yəni maksimumlar, minimumlar falan hamısı ekstremum nöqtələr. Onlar hamısı törəmə mövzusunda öyrənilir. Yəni buranı silirəm, yazıram ki, yuxarıdan h-ə bərabər də elə buranı da silirəm. h bərabərdir kök altında 6a - 9a. Bunu tapdım belə. Bəs sahə nədir? Sahə də ə, həmin tərəf və ə, ə, bu tərəfə çəkilmiş hündürlük kəsilinin yarısıdır. Tərəfimiz ə, 6 - 2a idi yəni, də. Yəni 1/2 a h idi bir sözlə. 1/2 (6 - 2a) * h. h də budur da 6a - 9a mən bu 6 - 2a-dan 2-ni ortaq çıxartsam çölə olacaq belə s = 1/2 * 2 * 3 - a * kök altında 6a altı, - 9 burdan da 2-lər gördüyünüz kimi ixtisar gedir nə qalır 3 - a bunu da silim da yerimiz dar olmasın 3 - a vurulsun kök altında 6a altı, - 9 qalır belə bu sahəmizdir Mən də bunun törəməsini alıb sıfıra bərabər eləməliyəm ki, görüm bu a hansı qiymətində alır da ən böyük qiymətini. a hansı qiymətində alır ən böyük qiymətini. Burada da u vurax v hasilin törəməsinə baxıram. Deməli u vurax v-nin törəməsi necə tapılırdı? Burda qeyd eləyirəm düsturu. U vurax v-nin törəməsi bərabərdir u-nun törəməsi vurax v üstə gəlsin v-nin törəməsi vurraq u. Yəni birinci funksiyanın törəməsi vurraq ikinciyin özü, üstə gəl ikinciyin törəməsi vurraq birinciyin özü. İndi buna uyğun olaraq mən s' iştirik. yəni s-dən törəmə alım. 3 - a-nın törəməsi 3-ün törəməsi 0-dır, -a-nın törəməsi -1 verir. Deməli birinciyin törəməsi vur ikinciyin özü, yəni kök altında 6a - 9 üstə gəl ikincinin törəməsi, ikinci kök6 funksiyadır. Kök6x-in törəməsi bizə verir 1/2 kökdə x-i. Bu düsturdur. E, Burda da e, və kök6x-in həm də özünün, e, deməli, həm də x-in törəməsi də belə deyək, vurulsun x-in törəməsi içərisinin törəməsinə də vurmaq lazımdır. Həmin qaydanı bura tətbiq eləyirəm. Olur belə. E, deməli 1/ 2 kök altında 6a - 9, deməli kök x-in törəməsi 1/2 kök altında x, bir də vurulsun içərisinin törəməsi 6a - 9-un da törəməsi 6 verir. Vurdum buna, bir də vurulsun ikinciyin özü, yəni 3 - a-nın özü. Burada da biraz sadələşdirmə işləri aparsaq nə qalacaqdı? s' = mənfiə vuranda olacaq belə Mənfi -6a - 9 Bu da 6 ilə 2 ixtisar gedəndə qalacaq yuxarıda 3 vurulsun 3 minus a bölək 6a. Onu da vuraq açaq də elə 3 vurraq 3 minus a-nı vuraq açaq. 9 çıxılsın 3a bölək 6a minus 9 belə. Bərabər e, bunda sıfıra bərabər eləyəcəm. Sıfıra bərabər eləyib həll etmək lazımdır kədər yerimizi genişləndirək. Çünki bu belə alınmayacaq, yoxsa deməli olacaqdı belə. mənfi 6a - 9 = mənfi 9 - 3a / 6a - 9. Burada mən 2 mənfi bir-birini oğdu müsbət eləyəcək. Hər tərəf mənfi 1-ə vursam, bunun da məxrəci 1-dir. Çarpaz vurub həll eləməyə çalışacağam. Yəni məxrəci sıfıra çevirən qiyməti götürməyəcəm. <laughs> Çarpaz vuranda bu kökü kökə vuranda kök gedəcək. Qalacaq 6a - 9 = 9 - 3a. A-ları bir tərəfə atıram. Olar 9a = 18. Burdan da a = olur nə? 2-yə. Aha, bu qədər. Deməli a-nın hansı qiymətində bu ala bilərmiş? a-nın 2 qiymətində. Aydındımı? E, yəni yan tərəf ki olmalı imiş ki, bu üçbucanın sahəsi ən böyük olsun. Birdən desəydi ki, üçbucanın sahəsinin ən böyük qiymətini tap. Onda bu a=2-ni gətir bu üçbucanın sahəsi var, törmədə yox ha. Üçbucanın sahəsini, baxın burada aldım e, mən, qön qırmızı ilə göstərim. Baxın burada. Burada gətirib a-nı yerinə yazırsınız və hesablayırsınız. Məsələn, gəlin hesablayaq da 3-dən 2 çıxanda 1 əsl təfii qiyməti 12 12-dən 9 çıxanda 3. 1 vur kök 3 o da ilə kökdə 3 eləyir. Deməli bunun sahəsinin də ən mürəkkəb qiyməti kökdə 3 ola bilərmiş maksimum. Buranı silim indi. Baxın bunu siz qeyd elədinizsə mən bunu silim. E, sonra 74-ü izah edəcəm. Çünki 74 73-dən fərqlidir. Bir qədər yaxınlaşdıraq. Ha ha. 74-ə baxın. Nə deyilir? ABC üçbucağının AB tərəfi ım, üzərində E nöqtəsi elə götürülmüşdür ki, AE 3 dənə BE-dir. BE-yə x desəm, AE də 3 dənə BE-dir, yəni 3x-dir. SBC 9-dur. BE-C, baxın, bu hissənin sahəsini nə veribdi? 9 veribdi. Siz bir düşünəndə bir dənə x-ə 9 uyğun gəlirsə 3 dənə x-ə nə uyğun gələr sizcə? Təbii ki 27. Aydındımı? Tənasına üsulla desənsiz bunu belə çıxacaqdır. Onda ümumi SABC nə bərabərdir? 9 ilə 27-nin cəminə, yəni 36-ya. Sahəmiz ümumi 36-dır. Bunun silimidir. Qarışıq olmaz. Bura x idi, bura 3x idi. Sonra dirkim A təpəsindən çəkilmiş AK hündürlüyünün Bu AK hündürlükdə perpentkulyardır. AK hündürlüyünün 8 sm olduğunu bilərək BC-ni tapın. Çox asan tapacaq. Baxın, istəyirsiniz mən bu EC-ni ümumiyyətlə silim yox edeyim burdan. Bilirsiniz niyə? Çünki EC öz işini gördü artıq. EC-nin köməyiylə biz sahəmizi tapdıq. Buranı silərəm mən. Baxın, yox elədim. İndi eləcə qaldı ordakı AK hündürlüyü və BC tərəfi. BC tərəfini bizdən istəyir yazıram ki, sahəmiz 2d1 bc vurulsun ak, yəni ə, tərəf və bu tərəfə çəkilmiş hündürlüyə əsinin yarısı bu bərabərdir 36-ya. Yəni 1/2 * bc * ak = 8dir. 8 = 36. 8n 2 yedir qalır 4. bc vur 4 36dısə, onda bc də olacaqdı neçə? 9. Yəni doğru cavabımız oldu D variantı. Baxaq növbət sualın izahına. 75. Deyir ki, radiusu r er olan çəvrə 3 dənə nöqtə ilə bir-bir 2 bir, nisbətində bölünmüş və bölgü nöqtələri vətərlərlə birləşdirilmişdir. Alınan üçbucuğun sahəsini tapın. Fikir verin, çəvrə 3 nöqtə ilə bölünüb də. Çəvrə də tam bucaqdadı axı, yəni 360 dərəcədir. Ona yazaram k + k + 2k = 360 dərəcə. <coughs> Elədir 4k = 360 dərəcə. k də bərabərdir 90 dərəcə. k 90-dırsa, o biri k də 90-dır. 2k artıq neçə sayılır? 180 sayılır. Aydındırmı? Ona deməli bu belə bölünübdür, fikir verin. 180 sayılırsa, yarısı elə belə, belə qalıbdı. Yarısı da belə burdan bölünübdə. 3 dənə nöqtə götürək. Bura A yazaq, bura B, bura da C. Deməli bu 180 belə 180 üstündədir. Bura da belə üçbucaq buymuş. 90 90 deyə, onda buralara da 45 45 düşəcək. Bərabər yanlı düzbucaqlı üçbucaqlı üçbucaq imiş, üç aydındır amma. Bu da 180-ə söykənib. Baxın, göstər bududa 90 90, burada 180. Bunlara söykənən bucaqlarda onun yarısı təbii ki. İndi ə, burada r er, rdirsə 2rdir və alınmış üçbucuğun sahəsini tapın. Bərabəryanlı düzbucaqlı üçbucağın üç sahəsi həm də c kvadratı bölünsün 4 ilə tapılırdı, düzdürmü? Ə, və burada da c-miz nəçədir? 2rdir. 2r-in kvadratı böl 4 r-in kvadrat eləyir 4r kvadrat böl 4. Er bu da nəyə bərabər olur elə r er kvadratının özünə. Doğru cavabımız B variantı olar. Bir yəni şey, bir şeydə təəkkü yoxluğum görüm. Baxın, hələ ki bu qalsın. Biz bilirik ki bura 2rdirsə, onda AB kateti r kök altında 2 də kökə də vuran 2 yerə olubdur. Aha r kök 2 vur r kök 2 böl 2. Tut köklər gedir, r kvadrat qalır. Hə, düz yazmışam. Sadəcə olaraq bir qədər hipotenuzdan olan düsturda məxrəci qatışdırıram. Bəzən dedim birdən səhv olar. Doğurca r kvadratda. Sonra gəlin baxaq 76-ya. Buranı silim. Baxın. 76. Deyir düzbucaqlı üçbucaqda iti bucağın tən böləni düzbucaqlı üçbucaqcək. Belə. Hıh. <laughs> düzbucaqlı üçbucaqdır, bucağın təmələni. Onu da təmələn deyirsə düzbucaqlı üçbucağı belə ağzı aşağı çəkmək istəyirəm. Hıh. <laughs> belə. A, B, C. Bunun təmələn Pembelen 45, 45. Pembelen nedir? De bir tane B, K deyik. Karşıda kateti. Ha, e, iti bucağının canın pembelen onu da şekil beli çekek. Mən deyil bilim düz bu canın pembelen deyil. Mm -hmm. Belə, e, iti bu canın Mesela buradaki bucağın tembeleni. yene götürək. Mhm. Təm böləni, qarşıdakı kateti 4 sm və 5 sm uzunluğunda iki parçaya ayırır. Bu üçbucağın sahəsini tapın. Baxın, bu a kateti olsun. Bu isə hey betonzu olsun. Təm bölənin xassəsi nədir? A-nın C-yə olan nisbəti 4-ün 5-ə olan nisbətinə bərabər olmalıdır. Düzdürmü? Burdan da görünür ki, a 4k-dır, c də nədir? 5k-dır. Yerinə yazıb bunlara Pifaqor tətbiq etsək, olacaqdı belə. Fikir verin, burada göstərərəm. Belə bura 4k-dır, bura 4 5 9 sm-dir, bura da 5k-dır. Olur belə. 4k-nın kvadratı, yəni 16k kvadrat + 9-un kvadratı, yəni 81 = 25k kvadratı. 25-dən 16 çıxanda qalır nə? 9k kvadrat = 81. Burdan da k kvadrat bərabər olur 9-a, k də bərabər olur 3-ə. Ha, elədimimi? Görüm düzmə elədim. Hə, də 25-dən 16 çıxanda 9, 9k kvadrat 81-dirsə, k kvadrat 9-dur. Bəli, k də 3 olar. k-nı 3 tapdım. Məndən nəyi istəyir? Bu üçbucağın sahəsini. Sahəsini tapmaq üçün a-nı tapsam kifayət eləyəcək. a katetimiz deməli 4 vur 3 olacaq 12. A-mız 12-dir, bu biri katetdə 9-dur. Onda S bərabərdir katetlərin hasilinin yarısı. Yəni 12 vurulsun 9 böl 2. 12-ni 2-yə böləndə 6 eləyir, 6 dəfə 9-u -um da məna verir 54. Doğru cavabımız D variantıdır. Baxaq növbəti sualın izahına. 77. Deyir ki, üçbucağın iki tərəfinin <laughs> cəmi 8-ə bərabərdir. Ə, aha. Və onlar arasındakı bucaq 30 dərəcəyə bərabər. Gəlin bir daha bucaq çəkək. İki tərəfini qeyd edək. Bura A olsun, bura B. Onların arasındakı bucaq da 30 dərəcəyə bərabərdir. Deyək bu tərəflərin uzunluqları nə qədər kə, onun sahəsi ən böyük olsun. Məsələn, bunun sahəsini yazanda S = 1/2 AB sinus 30 dərəcə. Bunu hesablayırıq da, düzdürmü? Sinus 30-da da nə verir? 1/2. Qabaqdakı 1/2-ə də vuranda olur 1/4 a vur b. İndi Burda sahil nə vaxt daha böyük olar? Bu a ilə b, yəni a + b cəmi 8 də axı. Hansı ədədlərin cəmi məsələn 8 edir? Variantlara da diqqət eləsəz, bir-birinə daha yaxın ədədləri götürsək, məsələn 1 ilə 7, 2 ilə təq ki 6 və s. Ən sonda 4 ilə də 4-ün də, -də düzdürmü? Cəmi 8 edir. Və bir-birinə daha yaxın ədədləri bir-birinə vuranda onların hasil daha böyük olur. Am bu bunun məntiqi yoludur. Yəni 4 4 olsa ödəyər. Yəni digər yolu isə sahəsi yenə də ən böyük olmalıdır deyirsə, məcburan yenə törəməyə gedəcək. Baxın. Törəmə yolda necədir? <laughs> Eləbi ki, a + b = 8diksə, mən burada birini digərinə əvəz edib düsturda yerinə yazacam. Məsələn, b = nə yazaram? 8 - a yazaram, gətirib baxın bunu sahə düsturunda yerinə qoyaram isbarabədə 4də 1 a qalsın b-nin də yerinə 8-a yazdım bunu da vurub açanda nə verir bizə 4də 1 8a elə sürətdə yazım da birbaşa 8a - a2 bölünsün 4 bunu da ayrı-ayrı kəsrlərlə göstərsəm 2a - a2/4 edər sahə budur bunu da ən böyük qiymətini tapanda törəməsini 0-a bərabər eləyirdikdə yəni s' = 0-ı tapmalıyam Törəməsi də nə verir? K-nın törəməsi 2 verir. A kvadrat böl 4-ün də törəməsi üstünü qabına vurub üstündən 1 çıxırıq 2A böl 4 edir. 2 ilə də 4 ixtisar gedəndə qalır A böl 2. Aydındımı? Bərabərdir 0. Burdan A böl 2 bərabər olur 2-yə. A da bərabər olur 2 dəfə 2, yəni nəyə? 4-ə. A 4 düşsə, gətirib əvəz etmədə yerinə qoyuruq. B bərabərdir 8 - A, yəni 8 - 4, bu da eləyər 4. Gördüz, yəni riyazi yolla da, tərəmə yolunda bunu 4 olduğunu tapdıq. Hər kəsin doğru cavab A variantıdır. 78 nömrəli sual bundan fərqli idi. Ya bunu izah etmək istəyirəm. Bunu qeyd etdinizsə özünüzdə mən bunu silim. Bunu sildim. İndi yazaq 78-i. Deyir, A tərəfinin qarşısının qarısındakı bucaq alfa <laughs> və bu tərəfə bitişik bucaq beta olarsa üçbucağın sahəsini tapın əmdan şu bucaq çəkək. Üzərlə qeyd edeyim. Sonra tam başa düşəcəm. Deyir A tərəfinin qarşısındakı. Ə, məsələn, bura A deyək da. A tərəfinin qarşısındakı bucaq alfa. Bura alfa. Və bu tərəfə biçik bucaq beta. Aha, olarsa üçbucuğun sahəsini tapın. Üçüncü bucağa da bir gamma deyək. Amma bizə verilənlər alfa, beta və a'dır. Alfadır, bə verilən vəri ilə nədir? Alfadır, betadadır. Ə bir də bu beta nöfsiz yazdım. Betdadır, aha, bir də nədir? A tərəfidir. Baxın, mən bu sahəni bu üçünlə ifadə eləməliyəm, aydındımı? Yəni digər parametrlərini hamısını bu alfabettə A-ya gətirməliyəm. Üçbucaqın sahəsini tapanda. E 2 tərəf onun arasındakı bucagın sinusu hasilinlə tapsam, tutaq ki, məsələn S = tutaq ki, Bu opettanın qarşınakı tərəfə də bir b desəm, S = 2d1 a * b sinus q, onun arasındakı bucağın sinusu hasilindən gedərəm. Amma sinus q yoxdur. Biz onu alfa beta ilə ifadə etməliyik, çünki bucaq olaraq alfa beta var. Nə edirəm onda? Əvvəlcə yazıram, üçbucağın daxili bucaqlarının cəmi nəyə 180 bərabərdir? 180 dərəcə. Burdan gamma-nı tapmalıyam. Gamma = 180 dərəcə - alfa + beta-ya. Bunun sinusu mənə lazım olduğuna görə hər tərəfi sinus duyuram. Olur belə sinus gamma = sinus (180 dərəcə - alfa + beta). Burada 180 dərəcədə adını dəyişmir axı və ikinci rüb olduğuna görə işarəsini də dəyişmir. Yəni sinus gamma bərabərdir elə sinus alfa + betaya aydın dama. Harda sinus gamma gördüysə onun yerinə sinus alfa + beta yaza bilərik. Bu belə bu işimiz hazır. E, Düsturda sinus gamma yerinə bunu yazacağam. E a da var. Bəs nə yoxdur? B yoxdur. B-ni necə tapaq? Onu da bir qədər ekranı böyüdüm. Aha. B-ni necə taparam? E, baxın, sinusla teoremindən B-nin qarşısına beta bucağı durur. Deməli B-nin sinus beta yan nisbəti, onu da bu üsul tərəfdən yazımda B-nin sinus beta yan nisbəti bərabərdir A-nın sinus alfa-ya nisbətinə. Bunu da çarpaz vurub B-ni tapanda B bərabər olacaq. Sinus alfa məxrəcdə, A vur sinus beta surətdə. Vsü. Gətirək bu S-də yerinə qoyaq. 2/1 Ams olduğu kimi qalır. B-nin yerinə bax bu tapdığımı yazıram. A vuraq sinus beta böl sinus alfa. Bizə sinus qalmamız var. Sinus qalanda yerinə bu düzbucaqlıyıq aldığımı yazıram. Sinus alfa plus beta. Bir qədər də səliqəyə salsaq olacaqdı belə. Surətləri vurub surətdə yazaq. Olur A-nın kvadratı <coughs> sinus beta burax sinus alfa + beta məxrəcdə də 2 sinus alfa. Aydındımı? Baxın bu şəkildə. Buna da uyğun cavab hansıdır? C variantı. Baxın a kvadrat sinus beta sinus alfa + beta aşağıda da 2 sinus alfa. Baxaq növbəti sualın izahına. 79 nömrəli sual deyir ki, <coughs> üçbucağın xaricinə çəkilmiş ıı, Çevrənin radiusu 6 santimetrdir. Xarici çəkilmişdirsə böyük ERD də bu. Bu 6 santimetrdir. Daxili bucaqların sinusları budur. 1/√3, √2/3, 1 olarsa üçbucağın sahəsini tapın. Yəni belə yazaq. Sinus alfası 1/√3-dür. Sinus bettası √2/3-dür. Sinus gamması birdir. Və bu bir sizin diqqətinizi çəkdimi bilmirəm. Yəni biri gördünüzsə sinus nə vaxt 1 alır? 90 dərəcədə. Deməli bu üçbucaq necə üçbucaqdır? Düzbucaqlı üçbucaqdır. Aydındımı? Hə, düzbucaqlı üçbucaq. Düzbucaqlı üçbucaqda, düzbucaqlı üçbucaqda bökr er, hipotenuzun yarısına bərabər, düzdürmü? E, yəni bökr er 6d isə, onda hipotenuzumuz neçə olacaq? E, 12 olacaq. C-miz 12dir. Bunu tapdıq. E, amma biz bunun sahəsini tapmaq üçün bu kifayət deyil də. E, biz digər katetləri bilməliyik ki, onun sahəsini tapaq. Onda nə edirik? Deməli e, belə gedək. A bölünsün sinus alfa bərabərdir b bölünsün ə, məsələn ə, sinus gamma. Burda və ya hətta böyük R-in düsturu ilə də getmək olar. Bəli, gəlin böyük yerdən gedək ümumiyyətlə. Böy yerinə, bəli, böyük yerdən. Bəli, bu yerdən keçsək məncə daha yaxşı olar. Biz bilirik A bölünsün sinus alfa, B bölünsün sinus beta, C bölünsün sinus gamma beraber de 2 büyük R. Buradan A beraber de 2 R er sinus alfa. B beraber de 2 R er sinus beta. C beraber de 2 R er sinus gamma. Aydınlı mı? Yani yerine yazsam kıymetlerini. 2 vur R6-dır. Sinus alfa. Bu da 1 böl kök3-dür. Bunu da hesablayanda 12 böl kök3 eləyir. İrrasionalıqdan nazət etsəm 4 kökdə 3 qalır. Deməli 12 kök3 3-ə də böləndə bəli. Burda 2 vur 6 vur sinus beta. Beta-sda -si kök2 böl 3-dü də. Aydındımı? Bu da irrasionallıqdan azad eləyəndə ə, deməli nə qalacaq? 12 vur kök 2 vur kök 3 böl 3. Ə, 4 kökdə 6 qalacaq. 4 kökdə 6. Ə, bu budakı 2 vur 6 vur 1-dir. Yəni 12-dir. Mən bunu hesablayanda bayaq gördüm axı bu düzbucaqlı üçbucaqdır. Onda sahəsini kətetlərin hasilinin yarısı kimi götürərəm. A vur B böl 2, yəni C lazımım deyil artıq. A-mız 4√3-dür, B-miz 4√6-dır. Bir-birinə vurub 2-yə bölürəm. 4 dəfə 4 eləyir 16, kökdə 18. /2. 16-nı 2-yə böləndə nə şey eləyəcək? 8 kökdə 18. Bu 18 də 9 x 2 yazanda 3 çıxır oradan. 8-i 3-ə vuranda 24√2 verir. Yəni doğru cavabımız oldu D variantı. 80-ci sual bunun eynisidir. Baxaq növbəti sualın izahına. 81 Dörkə bərabər tərəfli üçbucağın, qəmi dənə bərabər tərəfli üçbucaq çəkək. Daxilində götürülmüş nöqtədən burdan bir dənə nöqtə götürək. Onun tərəflərinə qədər olan məsafələr. Onun tərəflərinə qədər məsafə deyəndə bax perpendikulyar məsafə sözü perpendikulyar deməkdir. Aha. Məsafələr 4 5 6-dır. 4 5 6-dır. Bu üçbucağın sahəsini tapın. Biz bunu hələ bərabər -bər tərəfli üçbucaqları keçəndə, yəni ümumi üçbucaqlar mövzusunu keçəndə, orada demişdik bu düsturu ki, əgər ə, baxın, bunun içərisinə olan nöqtədən bura qədər perpendikulyarlar verilibsə, bu 3 dənə perpendikulyarın cəmi hərəsinə x y z demişdik. Hündürlüyü verir demişdik. Amma Əgər bunlar parallel verilib verilsə oturacaqlara, məsələn, bu buna parallel olsun, bu belə buna parallel, bu belə. Onda bu üçünün cəmi tərəf verirdi. Paralellik olanda tərəf verir, perpendikulyar olanda hündürlük verir. İndi burada perpendikulyarlıq var da, deyir, perpendikulyarca hündürlüyü verəcək. Hündürlük də bərabərdir nəyə? 4 + 5 + 6. Yəni eliyəcək neçə? 15. Hündürlük 15-dir. Bər Bərabərtərəfli üçbucağın da hündürlüyü a kök 3 bölünsün 2 düsturu ilə hesablanır axı. Yəni bu 15-dir. Burdan da a-nı tapanda 30 böl kök 3 irrasionallıqdan azad eləsəm, deməli 30 kök 3 bölək 3, yəni 10 kök 3 verər. Aydındı mı? Tərəfi 10 kök altında 3-dür. Bizdən sahəsini istəyir ucaqlı bərabər tərəflü üçbucağın da səaisi a kvadratı kök3 böl 4 düsturu ilə hesablanır. A-nı tapdım 10 kök3. 10 kök3-ün kvadratı eləyəcək 100 vur 3 vur kökdə 3 bölək 4. 100-ü 4-ə böləndə 25, 25 üçə vuranda 75 eləyir. Doğru cavab 75 kökdə 3 olmalıdır. Yəni B variantı. 82 nömrəli sual da bunun eynisidir. Gəlin baxaq 83 nömrəli suala. Bunu silim. 83. Deyir ki bu şekli biraz e, tezden özüm burada çekim sergen böyle bura a bura b s d kvadratı da b m bu da s <laughs> k Öndürdüyüm. Aha. dediyin nədir? Deyək, ABCD kvadratının CD tərəfi üzərində M nöqtəsi götürülmüşdür. Bəli. CM MD-yə bərabərdir. CM MD-yə bərabər səthi mail bunlar eynidir, a-a-dır. Onda kvadratın tərəfi olacaq 2a. Aydındımı? Bu a-ları yaxşı yazmadım. Bura a, bura a. Buna elə şəkil üzərində də göstərəm də öz çəkdiyimin. Bura a-dır, bura da a-dır. Onda kvadratın tərəfi 2a-dır. Sonra Deyir ki, ım, SK perpendikülerde BM. Bəli, biz bunu görürük. Şekildən də SK BM perpendikülerde. Sonra deyir ki, SBKS 12'de. BKS, baxın bu üç bucağı nəzərdə tutur. Öz çektiğim şəkli körlamayım. Buranı nəzərdə tutur. Buranı neçə veriblər? 12. E, Ve deyir ki, kvadratın sayısını tap. Bu balıcı isyan sayısını verib, bizdən kvadratın sayısını istəyir. Baxın, mən belə bir şey edəcəm. Bunun yuxarı hissəsindəki BCK, BCM3 bucağı ki var, mən onu çıxardıram kənara. Çıxartdım, qoydum bura. Adlarını də yazım. B, C. Əslində BC tərəfi daha uzun idi. Belə eləyək. BC-ni daha uzun götürək. Belə. Bunu qısa götürək. B C M. Baxın bunu çıxartdım, qoydum çölə. Bura düz bucaqlı üçbucaqdır, bilirsiz. Kvadratə görə. Burdana CK perpendikulyarı endiriblər. CK. İndi nə edirəm? Buranı da 2A bir, və A olduğunu özünüz görürsüz. Bu bunun h-sı sayılır da, bu CK. Düzdürmü? M düzbucaqlı üçbucaqda belə bir e, sahə düsturu var idi. Katetlər veriləndə hündürlüyü necə tapmaq olar? 1/h-nin kvadratı = 1/a² + 1/b² idi düstur. Onu burdan yazıram. Yəni katetlərin kvadratlarının cəmi kimi. Belə. E, həmin düsturu <laughs> bura tətbiq eləsəm olacaq 1 böl h kvadrat bərabərdir 1 böl A2, a, a, a kvadrat çünki katetin biri a-dır, digərisi isə 2a-dır. 2a-nın kvadratı da 1 böl 4a kvadrat eləyəcək. Aydındımı? Bunları toplayanda bu bizə verər e, sürətdə 5, aşağıda 4a kvadratı. Ortak məxrəc 4a kvadratdır. Bunu çarpoz şəkildə vurub h-ı tapsam, h olacaqdı nə? Burdakı düsturu sildim e, və yuxarıya yazıram h-nin kvadratı bərabər olacaq 4a kvadratı bölünsün 5-ə. Kök alsam h-nin özü bərabər olacaqdı 2a bölək kök altında 5-ə. Aydındımı? Ondan sonra nəyə fikir verməliyik? h-ı tapdıq. h-ı tapandan sonra bax bu b-dən k-ya qədər olan hissəni də tapsaq, o sahənin sahə düsturunda yerinə qoyub e, a-ları təyik tapardıqda, aydındımı kvadratın tərəfini? onda yazıram BK da bərabərdir burdakı üçbucaqdan gedirəm də mən aydındımı BK isə üçbucağın BK da bərabərdir nəyə kök altında istəyi işte, işte, bir qədər belə böyüdüm aha BK bərabər kök altında 4-un kvadratı çıxılsın h-nin kvadratı yəni 4a kvadratı böl 5 Ortaq məxrəc 5 olacaq. E, olacaq belə. Kök altında 5, burada da 16 a kvadratı. Burdan da kök nə alınır? Yuxarıdan 4 a çıxır, aşağıdan da kökdə 5 qalır. Aha. BK-nı da tapdıq mı? Bu e, sahəsi 12 olan hissə var, e, BCK. Onun sahəsi necə hesablanır? Katetlərin hasilinin yarısı kimi. Yəni 4 a böl kök 5 vurulsun 2a bölək kök 5 yəni həmin o h bölünsün 2 bərabər 12 burdan da hesablasaq 4 dəfə 2 8a kvadratı bu 2-yə də böləndə 4a kvadrat eləyir 4a kvadratı bölünsün 5 bərabər 12 burdan 4a kvadratı bərabər olar 60-a a kvadratı da bərabər olar 15 -a a-nın kvadratı 15 isə a-nın özü kök altında 15-dir. a-nı tapdıq mı? Amma kvadratın tərəfi, yəni ab bu 2 kök altında 15-də aydındımı? Yəni 2a-dır. Kvadratın tərəfi 2 kökdə 15-dir, heç nə. Sahəsi onda 2 kök 15-in kvadratı olar. Aydındımı? Bunun da kvadratı verir 4 * 15. Yəni doğru cavabı olar neçə? 60. Ə, düzgün cavab b variantı. <coughs> Baxaq növbəti sualın izahına. 84. Deyir ki, mərkəzi ABC üçbucağının AC tərəfi üzərində olan çevrə digər tərəflərə toxunur. AB = 8, BC = 7 sm, AC = 9 sm olarsa, çevrənin radiusunu tapın. Gəlin şəkli qurmağa çalışaq əvvəlcə. Bir mərkəzi ABC üçbucağının kəbindən ABC üçbucağı çəkək. Əm e, AC tərəfi üzərində olan AC-ni də burada yazıram, buradə B yazıram. Aha. E, mərkəzi AC tərəfi üzərində olan çəvrə digər tərəflərə də toxunur. Aha, bunlara da toxunur. Belə çəkməliyik. Baxın, toxundu. Mhm. <laughs> Belə bir şey Mərkəzi də burdadır. Bəlkə də şəklin aşağı hissəsini çox balaca götürdüm, amma eybi yox, belə qəbul edin. E, bundan da yaxşısı çıxasıdı elə onsuz da. El -onsu da. E, məncə daha yaxşı alındı şəkil. Deməli, mərkəzi ABC üçbucağının deyir AC tərəfi üzərində olan. Bunu düzgün götürdüm. AB 8-dir. Sonra BC 7-dir. AC də 9-dur. Bunu da buraya yazsam qarşığı olacaq bura yazım. AC də 9-dur. Şəkil körlanmasın və çevrənin radiusunu tapmağımızı istəyir. Nə edərik? Gəl əvvəlcə belə bir şey edək. Mən bunu uzatsam, isə başa salmaq üçün uzadır, amma baxın, bu ani nöqtəsidir. Burada hiss edim. Bunu burada götürəm. Buranı uzatsam belə birləşdirsəm. Siz fikir verin, çevrə qalır harda? Daxildə. Və çevrən mərkəzi onun təm bölənlərinin kəsişmə nöqtəsidir, də? düzdürmü? Deməli mən bu B-dən O-ya bir düz xətt çəksəm, deməli bu BO onun nəyi sayılır? Təm böləni sayılır. Təm bölən alfa, alfa. Təm bölən. Təm bölən də sahənin neyinir? Ümumi sahəni yarıya bölür də, düzdürmü? Biz oradan gedib çevrənin radiusunu tapa bilərik. Çünki baxın, bu O-dan toxunma nöqtəsindən bir dən perpendikulyar endirsəm, həmin perpendikulyar radiusdur, bilirsiz. Burdan da bura çəkilən perpendikulyar radiusdur. Yəni ümumi sahəni taparam, iki yerə bölərəm və oradan taparam da radiusu. Məsələn, bu ABO-nun sahəsinə baxın. ABO-nun sahəsi, bir də üstə gələk, nəyin sahəsi, BOC-nin sahəsi. Bu ümumilikdə bizə SABC-nin sahəsini verər. AB-nin sahəsi tərəf və bu tərəfə çəkilmiş hündürlük hasilidir. Yəni 8 vurax r/2-dir. Aydındımı? Üstə gələk BOC-nin də sahəsi 7 vurax r/2-dir. E, bu da bizə ümumi SABC-ni verər. ABC-ni də üç tərəf verilibsə, mən Heronla tapa bilərəm, düzdürmü? Yəni bir qədər ekranı böyüdüm. Burada tez Heronla sahəni hesablayım. Heron. Heron düsturu nə idi? Əvvəlcə yarım perimetri tapırdıq. Yarım perimetr bunların hərfləri cəmlinin yarısıdır. Yəni yazırıq 8 + 7 + 9 / 2. 8 7 15, 15-9 gəldikdə 24. 24-ü 2-yə böləndə bizə nə verəcək? 12. Bu 12-ni gətirib S = kök altında P * P - A, P - B, P - C düsturunda yerinə yazırıq. Bu da bərabər olur nəyə? Kök altında 12 * 12-dən 8 çıxanda 4, 12-dən 7 çıxanda nə qalacaq? 5. Bir də 12 çıxılsın, 9. O da nə verəcək? 3. Burdan da kök alanda hər birini xırdalayıram əyə də 12 ilə 3-ü birləşdirəy 36 eləyir, ordan 6 çıxır. Baxın, bu ikisindən 6 çıxdı. 4-dən də 2 çıxır. O da 6 + 2 = 12. Amma 5 qalır kök altında. Yəni 12 kökdə 5 olur. Aydındımı? Belə. Bunun sahəsi oldu 12 kökdə 5. Və bu sahə yenə deyirəm 8r/2 + 7r/2 bərabərdir, yəni 12 kökdə 5-ə. Buradan da ortaq məxrəc ilə 2-dir. 8/7 gəldiyində eləyir 15r/2 er = 12√5. Burdan 15r er = çarpaz vuranda 24√5. Yeri də tapanda 24√5-i bölərsiz. Pis yazdım. 24√5-i, aha, bölərsiz 15-ə. Bunla da bu 3-ə ixtisar getsə, aşağıda qalacaq 5, yuxarıda qalacaq 8. Mən doğru cavab oldu 8 kökdə 5 bölünsün 5. -i. Yəni C variantı. Bunu qeyd elədinisə, mən bunu silib 85 nömrəli sualın izahını keçmək istəyirəm. Buranı silək. Deməli. Aha, bu C variantı idi. Böydüm bir qədər ekranı. Davam eləyək. 85 nömrəli ə deyir o mərkəzli o mərkəzi AC pehtonuzu üzərində olan yarım çəvrəm ABC düzbucaqlı üçbucağının katetlərinə toxunur. Gəlin bir dənə ABC düzbucaqlı üçbucağı çəkək. Belə. O mərkəzi AC üzərindədir. Onda AC buradır. AC pehtonuz üzərindədir. B də bura düzbucaqlı təpəsi. Yarım çəvrəm A BC -si, düzbucaqlı üçbucağının katetlərinə toxunur. Gəlin yəni şəkildə qırmızı ilə çəkin, belə. Mhm. Belə yaxşı çıxmadı. Deməli, belə. Hardasa alındır mənəcə toxunur. Bəli, burası da olsun O nöqtəsi. Və deyir ki, BO parçası üçbucağın sahəsini BO parçası Üçbucuğun sahəsini 24 və 36 kvadrat santimetrə bərabər hissələrə ayırırsa, tərəfi AC olan kvadratın sahəsini tapın. Nə edirik? Bu sahə 24 və 36 kimi iki yerə bölünübdür. Mən bu O nöqtəsindən ə, bu tərəflərə perpendikulyarlar, yəni radiusdan çəkdim. Bu da radiusdur. Bu baxın bura da radiusdur. Ə, birinin sahəsi 24-dür. Birinin də sahəsi 36, düzdürmü? Buna yazaq belə S A B O tutaq ki 24'dür. S B O C də neçədir? 36-dır. Bunlar da ayrı-ayrıqda necə tapılır? Məsələn, S A B O 2də 1 A B vur R-lə tapılır. Və ya da katetlərin katetlər kimi göstərimdə bura A kateti yazım, bura B kateti, onda A C də hipotenuzdur. Onlar belə 1/2 a vur r. Yəni a vur r böl 2. E, bu oldu 36. Daha doğrusu 24. E, o birisi də b vur r böl 2. Bu da 36-dır. E, onda çarpaz vuranda a vur r olur 48, b vur r olur neçə? 72. <laughs> Gəlin bunu alt-alta yazaq. B vur r-də olur 72. Bunu tərəf-tərəfə bölsək Burda r-ə ixtisar gedir, nə qalar? A/B = 48-nə də 72 ixtisar gedir, e, neçiyə? 12-yə. E, 12, e, 12 ixtisar getsəm ya da 12-yə yox, e, neçə ixtisara aparaq 24-ə. 24-ə -də, də gedir də. Onda yuxarıdakı aşağıda 3 qalır. Burdan da nə, nə alınır? A-mızın 2k, B-mizin də 3k olduğu alınır, düzdürmü? E, A-nın 2k m b-nin 3k olduğu. Ümumi sahə də 36 + 24 neçə eləyir? 60 eləyirmi? Yəni SABC-nin sahəsi neçədir? 60dır. Mən də katetlərin hasilinin yarısı ilə bunu 60-a bərabər götürərəm. Onda a * b də neçədir? 120dir. A-nın yerinə 2k, b-nin də yerinə 3k yazıram. Bu bərabərli 120. 6k kvadratı 120dsa, k kvadratı olacaq 20. Aydındımı? k kvadratını 20 tapdıq. Bizdən istədi nə idi? Tərəfi AC olan kvadratın sahəsini tapmağımız. Tərəfi AC olan kvadratın sahəsi AC-nin kvadratı olar da. Deməli, AC bizim hipotenuzdur. A-mız 2k, B-miz 3k-dsa, onda C-miz a kvadrat + b kvadratdır. Yəni C-nin kvadratı bərabərdir 4k2 + 3k 3k-nın kvadratı da o da deyir 9. 4 ilə 9 toplanır 13k2 verirmi? Aha. Onda c-nin kvadratı bərabərdir 13 vurulsun k2 də mən nə tapdım burada 20. Yəni 13 vur 20. Bunun da doğru cavabı olacaqdır neçə? 260. Yəni doğru cavab E variantıdır. Bildisən niyə belə yazdıq? Çünki tərəfi ac olan kvadratın sahəsini tapanda Kvadratın sahəsi S kvadrat bərabərdir AC-nin kvadratı deyilmi? AC də de, C-dir də, yəni C-nin kvadratı. C-nin kvadratı ilə bizə nə verir? 260-ı verdi də, o elə tapdıq. Doğru cavabımız Y bəndi. 86 nömrəli sualda yazmaq istəyirəm. Bunu silim. Bunu silim. Yer aç olsun ki, 86-nı da yaza bilək. Aha, baxın. Deyir ki, ABC üç bucağının AB tərəfi üzerindeki D nöqtəsi. Gəlin <laughs> bir dana ABC üç bucağı çekək. A, B, C üç bucağı. ABC üç bucağının AB tərəfi üzerindeki D nöqtəsi. Bu tərəfi BD, e, A, aha, belə bölünübdür. D nöqtəsi BD 2K, e, AD'de 1K. AE 2-nin birə nisbətində bölüb. AE medianı isə AE-də mediyandır. Median nəyin tərəfi? Yarıya bölür də, bilirsiz. Həm tərəfi, həm sahəni bölə bilər. AE medianı isə CD parçası ilə CD-nin də birləşdirərək, aha, CD parçası ilə O nöqtəsində kəsir. Burada bir O nöqtəsi deyək. Burda yazım. <coughs> Deyir SAD 20-dir. Baxın buranın sahəsini neçə veribdi? 20 veribdi, düzdürmü? Buranın sahəsi neçədir? 20-dir. Bizdən SABC-nisdir, yəni bütün üçbucağın sahəsini. Neynədirik? Burada bir qədər bir neçə dənə gedişat var. Onlar nədən ibarətdir? Əvvəlcə B nöqtəsindən O nöqtəsini birləşdirdik. Baxırıq ən birinci hansı üçbucağa? Baxın, bu ABO üçbucağına aydındırmı? ABO üçbucaqında tərəflər hansı nisbətdə bölünübsə, sahə də həmin nisbətdə bölünür. Əgər 1K-ya 20 düşübsə, 2K-ya bilinki nə düşəcək? 40. Bu oldu bizim birinci addımımız. İndi ikinci addımım nədən ibarətdir? İkinci addım bu BOC üçbucağına baxmaqdır. Onu da bir məsələn aoranjı rənglə göstərək. Baxın, BOC bu üçbucaq BOC üçbucaqında bu OE görürsüz tərəfi yarıya böl baxı. Medianın bir hissəsi idi, tərəf yarıya bölünürdü. Onda sahə də burdakı sahə də yarıya bölünür. S S. Ondan sonra nə eləyəcək? Bir də baxacağıq ümumi mediana. Yəni AE medianına. Onu da bir qırmızı ilə işarə edək. AE medianı. AE medianı da ümumi sahəni yarıya bölür axı. Baxaq ə AY-nin yuxarı hissəsində qalan sahələr 20-dir, 40-dır, bir də S-dir da. Deməli, onda bu aşağıdakı hissə də 20 40 S kimi olmalıdır. 20-nə 40 gəldin, yəni nə iç edir? 60 + S edir. Deməli, burada da S var, deməli bu hissədə 60-dır. Aydındımı? Bir az sərgəsi yazdım. Aha. Deməli, bu AOG-nin də sahəsi neçədir? 60-dır. Və bu k2k nisbətini ümumi götürsək indi baxın 20 ilə 60-ı toplayanda neçə eləyir 80. Yəni 1k-ya ondu qara rənglə göstərim təzədən. Baxın bu hissə bu hissədən söhbət gedir. ADS üç bucağından. ADS üç bucağında 20 üstünə 60 gəldik 80 eləyir. Deməli 1k-ya 80 düşürsə yuxarıdakı 2k-ya Artıq 80-in 2 misli düşməlidir də, yəni 160 düşməlidir. Onda ümumi sahə 80 ilə 160 neçə verər? 240. Doğru cavabımız oldu, birinci variantı. Baxaq növbəti sualın izahına. <coughs> 87. Deyir ki, düzbucaqlı üçbucağın düzbucağının təm böləni hipotenuzu 15 və 20 sm hissələrə bölür. Gəlin belə çəkək. tam bölen deyir de. Ağız aşağı çekeyim bucağı. Belə. Bu düz bucağı üç bucağı. Bu da bunun tam böleni olsun. 45, 45. Aha. Hipotonuzu 15 ve 20 santimetrelik hisselere böldük. <coughs> Bu da olsun onun AB katetlerden. Bunları da qeyd edelim. Əgər üçbucağın sahəsini istəyir. tapmaq istəyirsən, tapmaq onun AB vur böl 2, yəni bunu tapmaq deməkdir ki, katetlərin hasilinin yarısını tapmaq deməkdir. Katetlər lazımdır, deməli A ilə B lazımdır. Onda nə edirəm? Təmbülən xassəsindən gedirəm əvvəlcə. A-nın B-yə olan nisbəti M-in N-ə olan nisbətidir, yəni 15-in 20-yə. 15-nı da 20-ni ixtisar gedəndə nə qalır? A böl B 5-ə bölürəm yuxarıda 3, aşağıda 4. Buradan alınır ki, a'mız 3k'dır, b'miz də 4k'dır. Pifaqor teoreminə istifadə edərək burdan k'nı tapacam. Baxın, a'nın kvadratı + b'nin kvadratı bilirsiz ki, hipotenuzun kvadratını verir də. 3k'nın kvadratı eləyir 9k² + 16k² = 15-nə 20-ni cəmi eləyir 35. 35-in kvadratı 35-in də kvadratı deməli 3-dən sonra 4 gəlir. Eləyir 12 tanını da 25. Aha 1225 eləyir. 9-la 16 toplayanda 25 k kvadrat bərabər 1225-dirsə k kvadrat bərabər olacaqdır nəyə? 122-nin içində. 4 dəfə, 225-in içində 9 dəfə. K kvadrat 49dursa, k-miz də bizə verəcək 7. Aha, k-nı tapdıq, şap gətirib yerinə yazmaq qaldı. S bərabərdir a-mız 3k-dır. B-miz 4k-dır böl 2-yə. 3 dəfə 4 12. 12-ni 2-yə böləndə 6k kvadrat eləyir. K kvadratdan heç biləsədim kök almazdım. K-nın kvadratı 49-dur. 6 vur 49. 9 dəfə mə 6. 54, 5 yadda. 8424 5də adda 29. Deməli, doğru cavab neçə oldu? <coughs> 294. Ondan sonra baxaq növbəti sualımıza 88-ə buranı silməliyəm. Buranı silim ki, baxa bilək. 88. Deyir ki, medianların kəsişmə nöqtəsi tərəfindən medianların kəsişmə nöqtəsi tərəfindən 3 santimetr məsafədə olan bərabər tərəfli üçbucuğun sahəsini tapın. Aha, bir dənə bərabər tərəfli üçbucaq çəkdim. E, Medianların kəsişmə nöqtəsi, bu yəni ağırlıq mərkəzindən söhbət gedir də, e, kəsişmə nöqtəsi e, tərəfindən 3 santimetr məsafədədir. Bax bu tərəfdən 3 santimetr məsafədədir. Aha, e, həmin üçbucuğun sahəsini tapmalıyıq neyin edirik? Biz bilirik ki, bura medianın kəsmə nöqtəsidsə, medianlar kəsmə nöqtəsinə təpədən başlayaraq 2-nin 1-ə nisbətində neyin edirlər? Böynürlər, düzdürmü? Bunun bu aşağıdakı hissəsi 3-dürsə, deməli yuxarıdakı hissəsi də 6-dır. Bunun 2 qatıdır. Toplam onda medianımız neçə edir? 6 + 3 = 9. Median 9-dur. Biz də bilirik axı bərabər tərəfli üçbucaqda median a√3 / 2 düsturundan tapılır. Gəlin bunu elə burada yazaq medianə bərabərdir a√3 bölünsün 2-yə. Yəni a√3 bölünsün 2 bizdə 9dur. Bunu çarpaz vuranda a√3 bərabər olacaq 18-ə. A-nı da tapanda 18-i bölürəm √3-ə. Məxrəci rasionallıqdan azad edəndə olacaqdı belə 6√3. Tərəfim yəni nəçay imiş? 6√3. Məndən də həmin üçbucuğun sahəsini istəyir də. Bərabər tərəfli üçbucuğun sahəsi a²√3 üç bölünsün 4-dür almışalı kök üçdür. kvadrat edəcək 36 vur 3 vur kök 3 böl 4. 36-nı 4-ə böləndə nə çəkir? 9. 9-u 3-ə vuran da 27 kökdə 3. Doğru cavabımız olacaq D variantı. <coughs> Bununla başa düşdünüzsə, qeyd etdinizsə mən silim 89-u yazım. Gəlin 89-a da baxaq. Deyir ki, düzbucaqlının bir tərəfdən çıxan tənböləni. Gəlin düzbucaqlığımızı çəkək. Hı -hı. Düz bucaqlı. Belə. Bir təpədən çıxan tam böləni. Məsələn, burdan götürək belə. Bu olsun tam böləni. Yaxşı çək görüm nə sə. Aha, belə. Tam böləni. Tam bölən də bilirik də 45-45 nəyinə bölür. Düzdümü? Aha. Onda burası da 45 olacaqdır. Yəni bu bərabəryanlı bir üçbucaqdır. Təm böləni və diaqonalı arasındakı bucaq 30dur. Bu da diaqonalı olsun. Hıh, -hı, belə. Bunların arasındakı bucaq dəyəri nəcədir? 30dur. 45 30, bura deməli nəcədir? 15dir. Bu belə. Sonra 45-in də bölürü bura nəcədir? 135. Onda burasına da gəlir 15 düşür çarpaz bucaqlara görə. Belə, burası da 75. Bucaqların hamısını qeyd elədik. İndi bizə nə deyir? Tənbölənin düzbucaqlıqdan ayırdığı üçbucağın sahəsi 12.5-dir. Buranın nəzərdə tutun baxın. Tənbölənin üçbucaq düzbucaqlıqdan ayırdığı üçbucaq. Bu üçbucaq da bərabər yanlı düzbucaqlı üçbucaqdır axı. Ona görə sahəsi a vur a, yəni a kvadrat böl 2 ilə hesablanacaq. Bunu da hissə verib 12.5 çarpaz vursaz a kvadrat bərabər olar 25-ə, a da bərabər olar 5-ə. Deməli tərəf neçəymiş burada? 5 imiş. Buranı silim, burada yazım 5. Bu a-lar 5 imiş. Onda burada 5-dir. Sonra nə deyir? Düzbucaqlının sahəsini tapın. Düzbucaqlının sahəsini tapmaq en vur uzunluqdur da, a vur b-dir. <coughs> Biz enni bilirik, amma uzunluğu bilmirik bu 5-i bilirəm, bu büründəki hissəni bilmirəm. Burada bir e, nə yazaq? X yazaq. Aha, e, buranı tapmaq lazımdır. Onu da necə taparam? Baxın, sinuslar teoremindən. E, bu katetlər 5-5-dirsə, onda bu hissə 5√2 olur da bilirsiz. E, Bərabəryanlı düzbucaqlı üçbucağın hipotenuzu. Onda e, sinuslar teoreminə əsasən yaza bilərəm ki, x sinus 30-a nisbəti bərabərdir. 5 kökdə 2-nin də sinus 15-in nisbəti. Sinus 15 bəki sizi biraz çaşdıra bilər. <coughs> Çünki trigonometrik cədvəldə qiyməti yoxdur axı. Mən ona görə tez burada hesablayıram sinus 15-i və sizə başa salıram. Sinus 15 dərəcəni sinus trigonometriyadan bildiyiniz kimi 45 dərəcə - 30 dərəcə kimi göstərmək olar. E, və yəni sinus alfa - beta düsturuna gəlir də ətoplama teoremindəki düsturlara. Bunu da açanda bu verir sinus 45 kosinus 30 - kosinus 45 sinus 30. Aydındımı? Qiymətləri var. Trigonometrik cədvəldə gətirib yerinə yazırsız. Sinus 45-də kök2/2-dir. Kosinus 30-da kök3/2-dir çıxılsın kosinus 45-də kök2/2-dir, sinus 30-da 1/2-dir. Bu da bizə nə verir? 4də kök6 - 4də kök2. 4 ortaq məxrəcdir, olar kök6 - kök2. Məncə bura kima aydındır. Yəni sinus 15-in yerinə burdan qeyd edeyim, indidən siləcəm çünki onu. Nə yazmalıyıq biz? kök altında 6 - kökdə 2/4. Buranı sildim getdi. Hardan aldığımı gördünüz bunun başa düşəndən sonra indi x-i tapanda nə edirəm x bərabərdir sinus 15 məxrəçdə 5 kök vur sinus 30 da yuxarıda sinus 30-da bilirsiniz də 1/2 alır sadəcə olaraq burda növbə yerinə qiymətləri yazıp hesablamaqdır bu bərabərdir 5 kökdə 2 vurulsun 1/2 belə sinus 15-in də qiyməti kök 6 çıx. Kəsincə uzun çəkmişəm. kök 6 - kök 2 / 4. Bu 4 də tərsinə çevrilir, vurulur yuxarıya da, bilirsiniz. Bu 4 ilə 2 ixtisar gedir, qalır 2. 2-ni də 5 kök 2-yə vuranda eləyir 10 kök 2. Aşağıda da kök 6 - kök 2 var. Məxrəci rasionallaşdırmaqda nazad eləsəm, qoşmasına vuraram və yaxud da aşağıda bu kökkini ortaq çıxardım. Baxın, 10 kök 2 dan kökkinə ortaq çıxardanda verir kök3 - 1. Gördüyünüz kimi kökdə 2-lər getdi, qaldı 10/√3 - 1. Bunu irrasionalıqdan azad etməliyik də onsuz da. 10 vuraq kök3 + 1 yazıram. Aşağıda da kök3 - 1-i kök3 + 1-ə vururam. Bu da 3 - 1 2 verər. Məxrəcdə 2, yuxarıda da 10 vuraq kök3 + 1-dir. 10-la da 2 ixtisar gedir, qalır 5. Yəni 5 vuraq kök3 + 1. Quru vaçanda 5√3 + 5 oldu. Yəni baxın bu x-i nə tapdım? 5√3 + 5. Bura kimi başa düşdünüzsə bir qədər də ekranı verəm. Balaca aldım. Daha doğrusu böyüdüm. Davamını yazım. Sahə də bildik ki, a * b idi də. Yəni m * uzunluq. A-mız 5 idi. B-mizdə bunların cəmi də bu 5-lə indi tapdığım x-in cəmidir. Yəni 5 + 5√3 + 5 budur. Bunu da toplayanda nə çəkir 5 5 10 + 5√3. Vuruq açanda olacaq. 50 + 25√3. Yəni doğru cavabımız oldu C variantı. Keçək növbəti sualın izahına. 90-cı sual. Deyir ki, S üçbucaq MCD = 7. Baxın, bu üçbucağın sahəsini neçə verib 7. AM 2. MD1 olarsam, ABCD düzbucaqlısının sahəsini tapın. Biz bilirdik ki, S1/S2 üçbucaq üçün n/n-ə bərabərdir, düzdürmü? Yəni ACD üçbucağı üçün, baxın, ACD üçbucağı üçün S1/S2 = m/n. Yəni 2-nin 1-ə nisbəti olmalıdır. Yəni bura 2S-dir, bura 1S-dir. Aydındımı o mənada? 1S-i bizə 7 veribsə, onda ümumilikdə 3S nə olur? 7 dəfə 3 21 olur da, düzdürmü? O zaman belə yaza bilərik. Bu ABCD-nin sahəsi ümumilikdə 21-dir. Bura 21-dirsə, eyni ilə bu diaqonalla bölmüş üçbucaqların sahəsini olaraq. Onda ABC-nin də sahəsi 21-dir. Bizdən də düzbucağın sahəsini istəyir, yəni ABCD-nin. Onda olur 21 + 21. Doğru cavab olur 42. 91 nömrəli sual bunun eynisidir. Baxaq növbəti sualın izahına. 92. Deyir ki Ə yan tərəfi 10, oturacağı çəkilmiş hündürlüyü isə 6 olan bərabər yanlış bucağın sahəsi. Baxın, yan tərəflər 10-dur. Oturacağı çəkilmiş hündürlük 6-dır. Bizdən sahəni istəyir. Neynəyəram? Oturacağı tapsam, S = 1/2 a h ilə gedib sahəni də tapa bilərəm. Pifaqor teoreminə əsasən, baxın, bura 10, bura 6-dısə, onda Bura olacaq 8. Onun kvadratı - 6-nın kvadratı eləyir neçə? 64. 64-dənə köklə çıxır 8. Baxın ona görə. Bura 8-siz eni ilə burdakı üçbucağa görə bura da 8 olacaq. Onda oturacağım ümumi ümumilikdə neçə olur? 16 olur. Yəni a-mız 16-dır. Bu a-ya çəkilən hündürlüyümüz 6-dır. Sahəni də tapanda 1/2 a h-nı qaydırıq. a-mız 16, h-mız 6. 16-nı 2-yə böləndə eləyəcək 8, 6 x + 8 48 verər. 92 nömrəli sualda doğru cavab 48-dir. Buranı silim 94 yazım və yaxud üstündə də işləyə bilərəm. Baxaq. MN bura neçə verib? 18 veribdi. FK 12-dir. Buranı da 12 veribdi. Bizdən deyir NMF 30 dərəcədir. Bəli, üzərinə göstəribdir. Deyir NFK üçbucaqının sahəsini tapın. NFK baxın bu üçbucağın sahəsini istəyir bizdən. Bu üçbucağın sahəsini tapmaq üçün oturacaq var, əla. E, A-sı var da, yəni bir sözlə. Bir dənə nə yoxdur? H yoxdur. H-i də necə taparam? Də. Baxın, də hündürlük endirim buradan bir dənə. Baxın, buradan bir dənə hündürlük endirdim. Bura yazdım bir dənə H nöqtəsi NH. Aha. Bu hündürlük Bu üçbucağa baxın, MNH üçbucağına. Bu üçbucaq düzbucaqlı üçbucaqdır, gördüyünüz kimi. 30 dərəcəli bucaq qarşısına duran bu NH kateti də hipotenuzun yarısı olacaq. Yəni əgər hipotenuz 18-dirsə, bu da onun yarısı 9-dur. Deməli biz h-i də tapdıq artıq, 9. Sahəni tapmaq artıq çox asandır. S = 1/2 a h. Yəni 2də 1, 12 vur 9. 12 ilə 2 ixtisar gedir, qalır 6. 6 dəfə də 9, 54. Yəni bu sualda doğru cavab budur, 54. 95-in eynisidir. Baxaq növbəti sualın izahına. 96. Deyir AC BS-yə bərabərdir, AC BS-yə bərabərdir. Aha. E, sonra, e, yəni bərabər yanlış bucaqdır. <coughs> Və Təpədəki bu bucaq da 90 dərəcə verir. Yəni bərabər yanlı düzbucaqlı şbacaqdır. Bir sözlə 45-45-dir də, belə deyək. Просто bu A bucağını tam göstərə bilmirəm onu, çünki AE-ni çəkiblər. Qarı, yəni qarışıq düşməsində ona görə yazmıram. AD də BD-yə bərabərdir. Baxın, bundan da bu eynidir. Deməli, bu CD həm hündürlükdür, bərabər yanlı olduğuna görə, həm təmbləndir, həm də median. Təmblən olduğuna görə buranı 45-45 bölür. Onda burada 45 idi də bildiz bayaq. 45 45. Aha, 2 dənə bərabər yanlı düzbucaqlı üçbucaqam elə gəldi burada. Hmm, sonra deyir ki, B-yə də YC-yə bərabərdir. Aha, bunlar da bərabər götürübdü. E, bu da yarıya bölünüb belə. İndi deyir ki, ACB 90-dır, CO 2-dir. CO bura 2-dir. E, bizdən ABC-ni istəyir. İndi fikir verin nəyə? E, Bu O nöqtəsi, bu AE mediandır da, görürsüz axı, CB-ni yarıya bölübdür. Yəni bu AE nədir burada? Median. AE mediandır. <coughs> bu deməli bu CD də, də mediandır. Bu O nöqtəsi onda medianların nəyisi sayılır? Kəsişmə nöqtəsi. Bu O nöqtəsi medianların kəsişmə nöqtəsidirsə, medianlar kəsişmə nöqtəsinə təpədən başlayaraq 2-nin 1-ə nisbətində bölünürlər. O zaman C-dən O-ya qədər 2-dirsə, O-dan D-yə qədər də 1-dir. Onda CD məsafəsi ümumilikdə 3-dür. Onda AD də 3-dür, bu DB də 3-dür. Aydındımı? Bərabər yanlış üçbucağın əsasən 3 3 3-sə bu AC olacaq 3 kök kök 3-ü hesablayaq. 3 kök 2, yəni AA -A, A kök 2. Bu CB də EN ilə bərabər yanlı olduğuuna görə 3 kök olacaq. ABC-nin sahəsini də tapanda katetlərin hasilinin yarısı kimi götürmək olar. Yəni 3 kök 2 * 3 kök 2 bölək 2. kök 2-ni kök 2-yə vurandı 2 eləyəcək. Yəni 9 * 2 / 2 2-lər də gedir, qalır 9. Doğru cavabımız oldu 9. 97 bun, eynisə. Baxaq növbəti sualın izahına. 98-də. Deyir ki bərabər yanlı üçbucağın, yəni də bərabər yanlı üçbucaq çəkək. <coughs> Oturacağı üzərinə götürülmüş nöqtədən. Aha, bir dəm burda nöqtə götürək. Yan tərəflər götürmüş nöqtədən yan tərəflərdən birinə qədər, məsələn, burdan bura qədər məsafə deyir, neçədir? 7. Deyir, oturacaqdakı təpədən, aha, oturacaqdakı təpə A və C təpələrindən oradan qarşı yan tərəfə fərq etməsin bərabər yanlı olduğuuna görə belə götürə bilərik. Qarşı yan tərəfə qədər məsafə də 15-dir. Bura da bir AH yazaq. Bunu da verib 15. Bizdən nöqtədən, bax bu nöqtədən bura da bir D nöqtəsi yazaq. Nöqtədən digər yan tərəfə olan məsafəni istəyir. Yəni baxın bunu. İndi e, gəlin şəkildə bir qədər rəngləri fərqli göstərim ki, sizin də gözünüz yanılmasın. Baxın. Bu ABC üçbucağı bərabər yanlı üçbucaqdır. Mən üçbucaqlar mövzusunda keçəndə qaydanı orda 2 dənə qayda vurğulamışdım. Demişdim ki, birincisi, əgər bərabər yanlı üçbucaqda bax bu verilən ixtiyari nöqtədə bu nöqtədən ə, çəkilən bu düz xətlər ə, ə, əgər yan tərəflərə paraleldirsə Məsələn buna x buna y demişdik orada. A x-ə parallel, a ilə y həm də parallel. Əgər paralellik şərti verirsə, x ilə y-nin cəmi həmin o yan tərəf verir. Əgər perpendikulyarlıq verirsə, deyirsə ki, bu buna perpendikulyardır. E, yəni x perpendikulyardır a-ya, y perpendikulyardır a-ya. Belə bir şərt verirsə, onda deyirik ki, x ilə y-nin cəmi bu yan tərəfə çəkilən hündürliyə bərabərdir. Aydındımı? Baxın belə. İndi burada da həmin o yan tərəfləri çəkən hündürlüklər verilə. Bu 7, buna da bir xdir. 7 ilə x-ın cəmi yan tərəfə çəkən hündürlük, yəni 15-i verəcək. X-i də tapanda 15-dən çıxırıq 7-ni, nə qalır? 8. Doğru cavabımız oldu 8. 99-cu sualda nə deyir? Buranı silirəm. 99-u yazıram. Deyir ki, ABC üçbucağında A-A1 gəlim də ABC üçbucağı çəkək. <laughs> A B C. Aha. AA1. BB1 medianları. Mhm. Uh -huh. Bu deyir bunlar perpendikulyardır. Aha, 90 dərəcə altında kəsişiblər. E, və uzunluqları uyğun olaraq 6 və 9 olarsa, təki MA e, 6-dır, MB 9-dur. Aydındımı? Bize deyir ki, ABC üçbucağının sahəsini tap. Bunun üçün qısa bir düstur var. S = 3/2 MA MB Odam yerinə yasıq bizə nə verər? 32 6 vur 9. 6 ilə ixtisar gedir, qalır burada 2. 2 dəfə 2 4, 4 dəfə də 9 36. Doğru cavabımız 36-dır. 100 nömrəli sualda bunun eynisidir. Baxaq növbəti sualın izahına. 101. Deyir ki, ABCD paralelogramında A və D bucaqlarının təm bölənləri M nöqtəsində kəsişir. Gəl gələn bir qədər incə aldım elə bunun üzərinə düşdüm. Baxın həm bölənidir. Alfa, alfa. Onda burada alfadır. Bura beta, beta. Onda çarparaz bucaqlara görə burada betdadır. Sonra, əgər AB tərəfi A-dısə, bu alfa-ya görə burada A-dır. Parallelogramda da qarşı-qarşıyə duran tərəflər eynidir. Axı, AB A-dısə, bu CD də, də A-dır. Onda MS-yə də A düşür beta-betdaya görə. Onda AD-nin uzunluğu da olur 2A. Bizə deyir ki, AM 15-dir. Bura yazaq 15. PABS-də 51-dir. ABS-də deyəndə baxın, bunun hamsını tərəflərini topluyuruq. Neçədən A görürsüz burada? 1 2 3 4 4 2 də bu 6. 6 A-nı sizə 51 veribdi. Onda A-mız bərabər olur 51 böl 6-ya. Bu da 3-ə ixtisar gedəndə burada qalır 2, burada qalır 17. Yəni 8.5. Aydındımı? Tərəf tapdıq, yəni A-nı tapdıq 8.5. Bizdən ABM üçbucaqının sahəsini istəyir. ABM üçbucağına baxın. Qoyum burada göstərəm daha həmin üçbucaq. Bax bu üçbucaqdır. Gördünüz? Bu ABM üçbucağını çıxardıb qoyuram bura. ABM. Gördünüz kimi buralarına a, a veribdir. Yəni mən də o a-nı tapmışam 8.5, 8.5, düzdürmü? Və burasında 15 veribdir. Bunun sahəsini tapmaq üçün bircəndən bu hündürlüyü tapmaq kifayət edir. Bu h-nıca taparam. Bərabəryanlı olduğuna görə bu h h həm median da həm təm bölən. Yəni 15-i yarıya böldük, 7.5, 7.5. Doğrudumu? Sonra h-ni tapanda Pifaqor teoreminə görə kök altında 8.5-in kvadratı - 7.5-in kvadratından tapıram. E, e, Bunu da a-b, a+b düsturuna görə açıb hesablayıram. Bir dəfə 8.5 - 7.5 eləyir 1, bir dəfə də 8.5 + 7.5 o da eləyəcəkdi neçə? 16. Burdan da kökünə çıxacaq 4. Demə h neçə oldu? 4 oldumu? Və səhəni tapanda rahat. Yazacağıq 2d1 a h. Yəni 2d1 tərəf 15-dir. h-i də tapdıq 4. 4-ü 2-nə, 2-ni 15-likə vuranda 30. Deməli 101 nömrəli sualda doğru cavab oldu 30. 102 bunun eynisidir. Baxaq növbəti sualın izahına. 103-dən. Deyil, ABC üçbucağının AB tərəfi üzərində E nöqtəsi elə götürülmüşdür ki, a y 3 b y-yə 1 x deyirəm. a y də bunun 3 qatıdır. Yəni 3x-dir. Sonra deyir ki, s b y c 12-dir. b y c baxın buranı neçə veribdi? 12 veribdi. O tərəflərin nisbətinə görə, baxın s1/s2 = m/n nisbətinə görə bilirik ki, əgər tutaq ki, s1 neçədir burada? Deməli 12-dir də. Yazıram 12-nin S2-yə nisbəti bərabərdir x-ın 3x-ə nisbəti. X-lər gedir. S2 bərabər olur 36-ya. Yəni buranın da sahəsi 36-dır, düzdürmü? Bura 36, bura 12. Toplam SABC neçə edir onda? 36 + 12, yəni 48 eləyir. Aydın dama? Yəni bunun içini sildim. Sahə ümumi sahəni tapdıq bura kimi. Sonra deyir ki, AK hündürlüyü 8-dir. İstəyirsiz heç o içəridəki də yeyəcəyini ağardım artıq. Bu sə lazım deyil. Bunu ağardım. Ba bu yoxdur. Və. Bunu ağardıq. İndi deyir ki, AK hündürlüyü 8-dir. <laughs> Bəli. 2-dən B-yənin tapmamızı istəyir. Bunu x. Biz də bilirik, yaxşı bucan sahəsi həm də tərəf və bu tərəfə çəkilmiş hündürlüyün yarısıdır. Yəni 1/2 AB, 1/2 AH daha doğrusu. A-nın yerində x durur, h-mizdə 8-dir. Bu da bərabərdir 48-ə. 8 ilə 48 ixtisar gedir, qalır burada 6. Çarpaz vəlanda x də bərabər olur 12-yə. Deməli, BC nə imiş? 12 imiş. Baxaq növbəti sualın izahına. 104 eynisidir. 105-də. Deyir ki, ABC üçbucağında 12-yə bərabər olan AB tərəfi üzərində ABC üçbucağında 12-yə bərabər olan AB tərəfi üzərində K nöqtəsi qeyd olunubdu. Buraya yazaq K nöqtəsini. Aha. AB ümumilikdə 12-dir. E, ASK birləşdirməliyik artıq. ASK bura bir alfa yazın. ASK bərabərdir ABC-yə. ABC onda burada alfadır. Aydındımı? Eee, bucaq e, B K 9-dur. BK bura 9dur, bura da ümum 12-dir. Onda AK-ya 3 düşəcək. Bucaq A 30 dərəcədir. E, bizdən ABC üçbucağının sahəsini istəyir. S ABC. Əslində bucaq da var, AB də var. Bir dənə AC-ni də bilsəydik, biz bu üçbucağın sahəsini rahatlıqla tapa bilərdik. Hansı düsturla? 1/2 AB sinüs alfa ilə. Aydındırmı? amma x yoxdur. Ona nə ilə edirik? Oxşarlılıqla gedirik. Əgər e, hansı üçbucaqların oxşarlığı? Təbii ki, burada sizə hansı bucaqları veribsə, həmin bucaqlara uyğun üçbucaqlar. Məsələn, ACK üçbucağınınla ABC üçbucağının oxşarlığından gedirik. Aydındırmı? Belə. Sonra bura alfa alfa qeyd olunubtu da, düzdürmü? Bu 30 dərəcəli bucaqda hər köşkucaqın ortaq bucağıdır. Ona bu boş qalan yerə bir beta yazıram. Ee, onda ABC-nin də bettası bura olacaq. Baxın bu ümumi. Burada ABC-nin nəyə olacaq bettası? Ola içəridə yazım. Belə. Bu qara ilə göstərdiyim yer bu da ümumi ABC-nin bettasıdır. Burada yazaq. <laughs> Aha, indi oxşarlığa gedək. Balaca üçbucaqda bettanın qabanda ki x-in Böyük bucaqda betanın qabandakı 12-yə nisbəti. Balaca üçbucaqda deməli alfanın qabandakı 3-ün, böyük bucaqda alfanın qabandakı x-ə nisbəti. Çarpaz vursam x kvadrat bərabər olar 36-ya. Burdan x bərabər olar 6-ya. X-i tapdıq mı? Və yerinə qoyub hesablamaq qaldı. S bərabərdir 1, 1/2 a-mız 12-dir, b-ni 6 tapdıq sinus 30-la götürür. Sinus 30 da, da, -da alır. 1/2 alır. 12-ni 6-ya vuranda 72, 72-ni də 4-ə böləndə eləcə 18. Yəni doğru cavab burada 18-dir. 106-la 107 -də eynidir. Bir dənəsini yazaq. Buranı silirəm artıq. <coughs> 106. Düzbucaqlı üçbucağın daxilinə çəkilmiş çevrən. Bir dənə düzbucaqlı üçbucaq qeyd eləyək daxilində bir dənə çevrə çəkək. Aha, daxilə çəkilmiş çevrə. Toxuma nöqtəsi ilə ipin uzunluğu 6 və 20 olmaqla iki parçaya bölür. 6, 20. Üçbucuğun sahəsi S = mn düsturu. m * n. Yəni S = 6 * 20. Bu da sizə nə verəcək? 120. Doğurca budur. Yüzey də bunun eynisidir. Baxaq növbəti sualın izahına. 108-dən. Deyir ki, Hipotenuzu 6, perimetri 14 olan düzbucaqlı üçbucaq. Sahəsini tapın. Hipotenuz 6-dır. Bunlara da a, b deyək. Perimetri də bilirsiniz də a + b + 6. Bunu da sizə verib 14. Burdan a + b-ni nəçi alırsız? 14 - 6 = 8. Aha. a² + b²-nin də 36 olduğunu bilirik axı. Çünki hipotenuzun kvadratıdır. İndi mən burdan sahəni tapmağa çalışacağam. Sahəmizdə katetlərin hasilinin yarısıdır. Yəni a vur b böl 2-dir. Mən bunu ab-yə gətirəcəm. a kvadrat plus b kvadratın çevirirəm. a plus b-nin kvadratı - 2ab kimi yazıram. a plus b-miz 8-dir. Kvadratı 64 edər. 64 - 2ab 36-dırsa, 2ab bərabər olacaq <laughs> 14 - 6 8, 5 - 3 2, 28. Onda ab də bərabər olacaq 14-ə. ab-ni tapdıqmı? Hələ işimiz bitməyib. Sahəni istəyir. Sahəmiz AB/2-dir. Yəni 14/2. Doğru cavabımız olacaq 7. 108-ə cavab 7-dir. 109 bunun eynisidir. Gəlin 110 nömrəli suala baxaq. Buranı silim. 110. Deyir ki, ABC üçbucağında <laughs> uzunluğu 12 olan AB tərəfi üzərində ABC üçbucağında uzunluğu 12 olan AB tərəfi üzərində K nöqtəsi. Bayaq ki nə oxşuyur? K nöqtəsidir elə qeyd olunub ki, ASK, aha, yenə də birləşdirməliyik. ASK. Yəni bura bərabərdir ABC. Yenə də oxşarlıq alfa. Ə, hansı üçbucaqlar? Təbii ki, ajk ilə abc. VK 9-dur. Onda bura ümumi 12-dir, AK-ya 3 düşəcək. Bucaq A 30 dərəcə. İndi bizdən haranın sahəsini istəyir? <coughs> ASK üçbucağının ASC-a baxın bu aşağıdakı üçbucaqın sahəsini istəyir. Bunu da tapmaq asandır. Yenə 1/2 AB sinüs alfa ilə. Amma yenə də baxın bu tərəf yoxdur da. Bura bir x deyək. Oxşarlığı əsasən nə yaza bilərik? Oxşarlığı əsasən o yaza bilərik ki, bura alfa dsa bura da alfadır, bura 30-dusa bu 30 həm də böyük bucağın böyük bucağın bucağıdır. Ona bura bir beta yazıram. Bura beta, sonra bura da ümumilikdə nə olur? Beta olur. E, i̇ndi balaca üçbucaqda betanın qabandakı x-in böyük bucaqda betanın qabandakı 12-yə nisbəti, e, sonra balaca üçbucaqda alfanın qabandakı 3-ün böyük bucaqda alfanın qabandakı x-a nisbəti. Çarpaz vuranda x kvadrat 36, x yenə də 6 alınır. x 6-dısə sahəmiz olacaq 2/1 a besin sinüs alfa yani a'sı 3'tü b'si də baxın bu tapdığım 6'dır 3 vur 6 sinüs 30 yani sinüs 30 da da 1/2 alır a da 3 18 18'də 4-ə böləndə bizə nə verər 4.5 yani doğru cavab budur 11-ci sual da bun eynisidir qalsın sizə baxaq növbəti sualın izahına 112 deyir ki Tərəfləri 13, 20 və 21 olan üçbucağın medianlarının kəsişmə nöqtəsindən böyük tərəfə nə qədər məsafəni tapın. <coughs> Gəlin bir daha üçbucaq çəkək, belə. 13, 20, 21. Deyir ki, medianlarının kəsişmə nöqtəsindən böyük tərəfə qədər məsafəni tapın. Burdan bura qədər məsafəni istəyir. Nə edərik? Buranı silim. Aha. Tax ki medianları gəldi, kəsişdi belə. Bu nöqtədən bura qədər məsafəni perpendikulyarı istəyir x. Hı, əvvəlcə üç tərəfinə görə bu üçbucuğun sahəsini taparam. Üç tərəfinə görə sahə Heronla tapılır. Bilirsiniz ki, a + b + c / 2. Bu da olur 13, 20, 21 2. Ə, / 2 o 20 ilə 21 eləyir 41 44 54 54 iki yerə böləndə eləyir 27. Gətirib bunu Heron düsturunda yerinə yazıram. S bərabərdir p vur p minus a, p minus b, p minus c. Bu da bərabərdir kök altında 27 vur 27 - 13 eləyəcək 14. 27 - 20 eləyəcək 20. Bir də 27 - 21 eləyəcək 6. Bu bərabərdir. Burdan kökünə çıxacaq. 27-ni 9 vur 3 yazaram. 14-ü 7 vur 2 yazaram. Bunun özü 7-dir, bunun özü 2 vur 3-dür. İndi nədən 2 dənədirsə biri çıxacaq. Baxın bu 7-dən biri çıxdı. Sonra bu 2-lər 2 dənədir, bundan da biri çıxdı. 3-lər 2 dənədir, bundan da biri çıxdı bu 9-dan da 3 çıxdı. Oldu belə. 3 dəfə 3 9, 9 dəfə 7 63, 63-ü də 2-yə vuranda 126. Sahəmiz oldu 126. Bu medianların kəçməsi nəticəsində sahəmiz 6 bərabər hissəyə bölünür də. Yəni, Gəl 126-nı bölək 6-ya. 126-nı 6-ya böləndə neçə eləyir? 12-nin içində 6 2 dəfə, 6-da 1 dəfə 21. Baxın, bu bunların hər birinə 21 düşür. Belə deyək və bu üçbucaqa indi diqqət yetirin. Bu üçbucağın sahəsi də olacaq 21 + 21, yəni 42. 42 sahəsi var, oturacağı var. Oturacağı çəkilmiş hündürlüyü isteyirlər də bizə, yəni x-i istəyir. Onda nə edəyərik? 2d1 a * h-i 42-yə bərabər eləyirəm. Bu Heronu başa düşdünüzsə, bunu silim, yerim yoxdur çünki yazmaq üçün. Aha. E, yəni 1/2 tərəf 21-dir. H-dakı bu x-dir. Bərabərdir 42. 21-lə 42 gedir, qalır 2. x də bərabərdir 2 dəfə 2, 4. Aydındı mı? Doğru cavabımız olur 4. 113 bunun eynisidir. 114-ə baxaq. Buranı silək. Bu 114 bir qədər, bir qədər də yox elə gəliz misaldır əslində. E, amma çalışacağam ki, izah edeyim. Deyir çevrə ABC üçbucağının AB və AC tərəflərinin uzantısına e, BC tə, e, uzantısına və BC tərəfinə toxunur. AB 17-dir, BC AB 10-dur, BC 17-dir, AC 21 olarsa, çevrənin radiusunu tapın. Baxın, kən şəklini qurmağa çalışacağıq. Belə bir şəkil. Şey. Deməli, AB AC <coughs> AB 10-dur. Gənlə eləyə, bu 10-dusa buranı balaca götürəm. AB 10-dur. E, AC <laughs> 21-dir. E, sonra BS də 17-dir. Bu belə. Sonra deyir ki e, AB və AC tərəflərinin uzantısına, bunun uzantısını çəkirəm. E, və BC tərəfinə toxunur. bir çevrə qurmalıyıq ki. Belə bir şey. Aha, toxunur. Sonra deyir ki, çevrənin radiusunu tapın. Aha, nə edəyik? hazırda pozanı da balajalaşdırım, mənə lazım olacaq. Bax bu 17 var yəni. E. Bu 17-ni iki yerə ayırırıq. X x kimi. Olub belə. Buranı bütöv götürəm. Həbəcə. Aha. Və yaxud da mavi rənglə də göstərmək olar doğranı. K qatışması ümiyyətlə. Belə. Aha burdan elə bu C nöqtəsindən düşünün ki, çevrəyə 2 dənə toxunan çəkilibdi. Və o toxunanların ölçüsü bir-birinə bərabər olmalıdır. Toxunma nöqtəsinə qədər. Bura x-dirsə, burası da x-dir. E, Ümumiyyətlə BC 17 idi axı? Onda bura 17 - x düşür. Burası da olur e, 17 - x. Düzdürmü? Və bu toxunma nöqtələrinə qədər olan məsafələr bərabər olduğuna görə toxunma nöqtələrini də N-nin işarə eləyib bir dənə məsələn mn ilə işarə edək toxunma nöqtələrinə qədər olan məsafələri mn ilə a-dan m-ə qədər məsafə yəni a-dan n-ə qədər məsafəyə bərabərdir. onda a-dan m-ə qədər məsafə 21+x-dir. a-dan n-ə qədər məsafə isə 10+17-x-dir. bunu sadələşdirəndə 21+x = 27-pis yazdım. 27 - x belə olur. X-ləri bir tərəfə atıram, olur 2x = 6x də bərabərdir 3. X-i tapdıq 3. X-ə 3 tapandan sonra indi yerinə yazaq. Bax buranı sildim. X 3-dür. Buraya yazdıq 3. Yəni bura 3-dsə 17-dən də 3-ü çıxanda burası da 14-dür. Onda bura da 14-dür, bura 14 da 3-dür. Aha, belə. Sonra deyir ki çevrənin radiusunu tap. Bu mərkəzlə birləşdirirəm buranı radiusa gətirmək üçün. Toxunan toxunma nöqtəsinə radiusla perpendikulyar olur, bunu da bilirsiniz. Belə böyük R yazım. Belə. Bu da böyük R. Aha. Və bu A-dan O-ya qədər olan məsafə həm təmböləndir də, onu da bilirsiniz. Alfa, alfa. Sonra nəyiniyərik? Baxaq buna. Görürsüz ki A-dan N-ə qədər məsafə 10 + 14, yəni 24-dür. Yəni əvvəlcə bu yuxarıdakı üçbucaq iki var, ABC üçbucağı. O üçbucağı üçün bu təpədəki e, A bucağını tapaq. Bura 21, bura 10, bura 17 idi. Bura da alfa, alfa oldu, neçə alfa? 2 alfa. Düzdürmü? Cosinuslu teoreminə əsasən bu 2 alfanı tapaq. 2 alfa mız demə el belə yazaq da 17-nin kvadratı bərabərdir 21-in kvadratı üstə gəlsin 10-un kvadratı çıxılsın 2 vuraq 21 vuraq 10 cos 2 alfa onda cos 2 alfa bərabər olacaqdı nəyə kəsr xəttin deməli 21-in kvadratı + 10-un kvadratı - 17-nin kvadratı / 2 * 21 * 10. Bunu da hesablasaq bizə nə verər? Biraz da balacalandım. 21-in kvadratı eləyir 441. 10-un kvadratı eləyər 100. 17-nin də kvadratı 289-da bilirik. 2 * 21 * 10 belə saxlayaq. Bu şəkildə Bunda hesablasaq 441-in üstünə 100 gələndə eləyir 541. 541-dən də 289 çıxanda görüm nə qalır? 541 - 289 eləyir 252. 252 burada da 2 var, 21 var, 10 var. Bunu da ixtisar eləyəndə 252 21-ə bölünürmü? Görək. 252 böl 21. Bəli, bölünür. 12 qalır. Bunla bu getdi yuxarıda qaldı 12. 12. 12 ilə 2 gedir, qalır 6. 0.6 bir sözlə belə. 0.6 və ixtisar gedir, hətta 5də 3də yaza bilərik. Aha, bunu silim, elə 5də 3 yazım. Bən ixtisar getdi, hamısı 5də 3 alındı. Sonra nə eləyirik? Cosinus 2 alfanı bir sözlə biz aldıq 5də 3. Sonra burdakı üçbucaq <coughs> ANO bari, ANO üçbucaqı. İstəyirsə onda bir fərqli rəngin göstərəm, sonra silərəm. Baxın bu ANO üçbucaqı. Bu ANO üçbucağın düzbucaqlı üçbucaqda görürsüz. Düzbucaqlı üçbucaqda da ə, biz bu alfa nı tapanda ney niyərik? Tangensi. Tangensini tapanda tutaq ki, ə, qarşıdakı kateti, yəni r-i bölərəm nəyə? Bitşik katetə. Yəni 10 + 14 24-ə. Bizdən də r er istəyir də. Yəni rimiz nədir? 24 tangens alfadır. Tangens alfa-nı da tapmaq üçün biz hansı düsturla gedəcəyik? Tangens alfa bərabərdir 1 - tangens kvadratı alfa bərabərdir 1 - kosinus kvadratı 2 alfa 1 / kosinus kvadratı 2 alfa. Burda da gətirib yerinə qoysam. Deməli də doğrusu kvadratı yoxayım. Pisəni. 1 - cosinus kalkifa 1 + cosinus kalkifa. Bu onun kvadratıdır. Cosinus kalkifa 5/3'dür. 1 - 5/3, burada da 1 + 5/3. 1-5/3 çıxanda olacaq 5/2, burada da 5 dəfə 1 5 3-də gələndə 8. 5-lər gedir, 2/8 qalır. Bu da ixtisar gedir 4/1 verir. Tangens kvadratı alfa 4/1-dirsə, tangens alfa olacaq 2/1. <laughs> Bunu gətirib yerinə yazıram. Olur 24 vurulsun 1/2. 24-nı da 2 24 ixtisar etəndə nə qalır? 12. Yəni bir sözlə bu sual çox çətin sualdır. Bəlkə də toplunun ən çətin sualdır deyə bilərəm. Həm uzun gedir, həm neçə dənə bölmə əlaqələnir. Üçbucaqdan tutmuş, trigonometriyadan tutmuş, yəni belə. Ə, yəni qəliz sualdır bir sözlə. İndi bunları silmək istəyirəm. Bunu silib e, 115 nömrəli sualı izah etmək istəyirəm. Bu getdi belə. Mhm. Bunu sildik. İndi baxırıq 115 nömrəli sualın izahına. 115. Burda nə deyir? Dir katetləri 10 <coughs> olan bərabər yanlı düzbucaqlı üçbucağın tiyəmdirin bərabər yanlı sucaq üçbucaq çəkək. Aha, kateletləri də 10'dur, 10'dur. Və onda hipotenuzu da olacaq 10 kök altında 2. Eee, dir düzbucaqlı üçbucağın xarici oblastında tərəfləri üzərinə kvadratlar qurulmuşdur. Tərəflərinin və üzərinə kvadratlar quraq. Belə. Bu 1-ci kvadrat əslində yaxşı çıxmadı. Bu uzunluğu qədər olmalıdı da, belə. Aha. Bu da bu onun tərəfi üzərində qurulmuş kvadrat. Bu da ipetonuz üzərində qurulmuş kvadrat. Belə. Yaxşı çıxmadı şəklimiz nəsə. Aha. Qurduq kvadratlar. Belə bir, bir şəkildir. İndi deyir ki, təpə nöqtələri kvadratların simmetriya mərkəzlərində yerləşən üçbucuğun sahəsini tapın. Təpə nöqtələri kvadratın simmetriya mərkəzi, kvadratların simmetriya mərkəzi bilirsiniz də. Kvadratın dörd tərəfin simmetriya oxu var. Bu simmetriya mərkəzi də bu diaqonalların kəsişmə nöqtəsidir. İndi təpə nöqtələri həmin mərkəzlərdə olan deyir, yəni. Aydındı mı? həmin mərkəzlərdə olan üçbucuğun sahəsi. Burada da belə. Aha. Bu üçbucuğun sahəsini istəyir, birləşdirdim. Mhm. <coughs> bunu da tapanda neyəyərəm? Əvvəlcə tərəfin tapmağa çalışaq. Fikir verin. Bu bizim kvadratın, bu çöldəki kvadrat, baxın bunu. Tərəfi 10dusa diqonalı olacaq 10 kök altında 2. Bu da burdan bura qədər məsafə həmin diqonalın yarısıdır. 10 kökkinin yarısı nə şey eləyir? 5 kök. Eni də bu birsində də baxın, burdan bura qədər məsafə diqonalın yarısıdır. Yəni bu da 5 kökdir. Onda bu oturacağımız olur neçə? E, bura yazaq ABC. Yəni AC-miz olur neçə? 5 kök + 5 kök. Cəmlikiliyi olur 10 kök. Bir də buradan bura qədər məsafəni də tapsaq işimiz tamamdır. Hündürlüyü də bilsək, BH yazım burada. Yəni biz tapmış olarıq də üçbucaq sahəsini. İndi bu e, hypotenus 10 kök idi. E, onda bunun üzərinə qurulmuş kvadratın tərəfi də 10 kök idi. Aydındı mı? E, bu B nöqtəsindən bura qədər məsafə həmin 10 kökkinin yarısıdır. Qoyun onu silim göstərim sizə tam. Bax buranın silim burdakı 10 kökkinin. Aha. Bax, burdan bura qədər məsafə həmin o 10 kök 2-nin yarısıdır. Yəni neçədir? 5 kök 2-dir. Burdan bura qədər məsafədə həmin o düzbucaqlı üçbucaq var. E, onun e, hündürlüyüdür. Hipotenusa endirilmiş hündürlüyü. Həmin o hipotenusa endirilmiş hündürlük də o hipotenusun yarısı olacaq axı. Medianın xassəsinə dəştiyinə görə. Onda burası da 5 kök 2-dir. Deməli BH məsafəsi də toplam oldu 5 kök 2 + 5 kök 2 = 10 kök 2 sahənin də tapanda heç nə 1/2 a h düsturu kimi olacaq 1/2 10 kök 2 altdan yazıldı. 10 kök 2 vurax 10 kök 2. Bunlar da bir-birinə vuranda köklər kökə vuranda 2 verəcək. Gedir ixtisar qalır nə? 100. <coughs> 115-ci sualda doğru cavabımız oldu 100. Baxaq növbəti sualın izahına. <coughs> 116. Deyir ki <coughs> tərəfləri ABC olan üçbucaq üçün uyğunluğu müəyyən edin. 1 2 3. Sahəsi üçün. Baxın, sahə 1/2 ah ilə hesablanır, bir də bu Heron düsturundan hesablanır. Birə DY uyğun gəldini ağıdı. Sonra medianaya baxaq. C variantındakı düstur medianın düsturudur da B tərəfinə çəkilmiş medianın özüdür, çünki B-nin kvadratını çıxıbdır. Bu da oldu C. Sonra hündürlük üçün də bu A variantındakı düstur eş nədir bilmirəm. Nə industrudur, bilinmir. 2s bölünsün a-ya baxaq. Ks bölünsün a da hündürlüyü verəcək. Bilirsiniz nəyə görə? Çünki s = 1/2 ah deyil. Burdan h-ı tapanda 2 * s böl a olur həqiqətən də. Deməli 3-ə də uyğun gəldi b variantı. 1-də 2c, 3b. Baxaq növbəti sualın izahına. 117. Bunu da ayrı-ayrı hesablayım test 117-dən. Deyir ki, ac = 5-dir. Bura 5 sonra bəcə buranı da verib 12. Bura 5 bura 12dirsə Pifaqorə görə bura 13 olur. Həm daxilə çəkilmiş ərləri veribdi, həm də sahəni veribdi. Baxın. Daxilə çəkilmiş çevrənin radiusu bilirsiniz ki, a + b - c / 2 ilə hesablanır. Yəni 5 + 12 - 13 / 2. 5 ilə 12 eləyir 17. 17-dən 13 çıxanda 4, 4 / 2-yə böləndə eləyir 2. 2. Deməli radiusu 2-dir. Sahəsi isə katetləri hasilinin yarısıdır. Yəni 5 * 12 / 2. 12-ni 2-yə böləndə 6, 5 dəfə də 6 30. Deməli sahə 30r2. Er 1-ciyə uyğun gəldi hansı variantlar? A ilə D. 1 2 3. 1-ə uyğun gəldi A və D. İndi buranı silim. də çox qalındı. Aha. Buranı silək. İndi bax yazaq ikinciyini. İkinci də nə verilib? Deyir ki, ikincidə AC 4-dür, e, AB 5-dir. E, Pifaqorə görə bura 5, bura 4dirsə BC 3 olar mı? İndi gəl birinci radiusunu tapaq. 4 + 3 - 5/2 4+3=7 7-5=2 2/2=1 Radiusu 1, sahəsi də 4*3/2, yəni katetlərin hansilinin yarısı. Bu da verir 6. R1 S6. Buna da C ilə E uyğun gəlir. Deməli A D getdi, C ilə E-də getdi. 3-cüyə də uyğun gəlir avtomatik B. Yenə işləyək, nəoxlayaq. 3-cüdə deməli AC-ni veribdi. Neçə? 12. BC də 16-dır. Burada Pifaqora görə 20 el 20 onda yazırıq. R er bərabərdir 12 + 16 - 20 / 2. 28 - 20 eləyir 8, 2-yə də böləndə eləyir 4. Deməli R er 4. Üçə doğuyğundur B. 18 nömrəli sual bunun eynisidir. Baxaq növbəti sualın izahına. 119 11, 1 2 3 dir. Birincidə BD mediyandır. BD mediyandırsa, bunu nəyin yeriyə bölürdə? Onda buna uyğun gələcəkdir nə? Mm, median həm tərəfi yeriyə bölür, həm də sahəni yeriyə bölə bilər. Başqadır ayrı bir xüsusiyyəti yoxdur. Ona görə variantların içərindən hansı uyğun gəlir? E, A-da yazılıb hesab edib bölək SPDC = AB/B isə. Xeyr. Bu təmbölənə aid ola bilər. E, İkincidə dədir SABD = 1/2SABC. Həqiqətən də ABD bu da S-dir, bu da S-dir. ABD-nin sahəsi ümumi ABC-nin sahəsinin 1/2-idir, yəni yarısıdır. 1-ə B variantı uyğun gələ bilər. C-də deyir AC 2AD-dir. AC, baxın bura, həqiqətən də 2AD-dir, çünki bu da x-dir, bu da x-dir. Yəni bu da uyğun gələ bilər B ilə C. 1-ə B ilə C uyğun gəldi. İndi baxırıq ikinci hala. İkinci halda nə verilibdi? BD təm böləndir. Bu BD təmbürlən isə bura alfa, bura alfa. Təmbürlənin xassəsi yadınıza gəldi. Bura A, bura B, bura M, bura N deyəndə A/B = M/N o da bərabərdir. Bir də S-ləri də göstərək. S1/S2. İndi buna görə hansı uyğun gələcək? SABD, yəni S1 bölünsün BDC, yəni S2 = AB. Bəli, həqiqətən də A/BC a/b. Deməli bu uyğundur. 2-yə a uyğundur. Bir də baxaq, d-də nə deyir? 1/2 ad * bd ad * bd. Xeyr, bunu hündürliyə aid götürəcək. E variantında da heç bilmirəm, bilmirəm nəyə aiddir. Yəni belə bir şey yoxdur. B-dir üçüncüdə. B-də hündürlükdüsə indi yazaq. B-də hündürlükdüsə onda sahəmiz olacaqdır SABD-nin sahəsi. Baxın, variantda d variantı uyğun gələcək buna. ABD-nin sahəsi dəb olacaq 2/1 katetlərin hasilidir. Elə bilin ki, AD vur BD. Həqiqətən də buna da uyğun gəlirdi. 1 BC2A3-dür. Baxaq növbəti sualın izahına. 120 nömrəli sual eyni ilə 119 nömrəli sual kimidir. Bu da qalsın sizə. Baxaq növbəti sualın izahına. 121 nömrəli sual ətraflı yazılı cavab tələb olunan tapşırıqlar. Baxaq. Deyir ki, ABC üçbucağında bucaq C 90 dərəcə. Aha. AC və CB katetləri üzərində qurulmuş kvadratların sahələri uyğun olaraq 81 və 144 kvadrat santimetr olarsa, katetlərin cəmini tapın. Baxın, əgər e, MNAC kvadratının sahəsi 81-dirsə, mən onun tərəfinə bir AD-im da. A-nın kvadratı 81-dirsə, burdan A-nın 9 olduğunu tapırıq. Sonra bu biri katetdə B deyək. B-nin də kvadratı 144-dürsə, burdan B-nin də 12 olduğunu tapırıq. Aydındı amma? Katetlərin cəmini istəyir. Yazırıq A + B = 9 + 12. Bu da bizə nə verir? 21. Doğru cavab 21. 122-də isə katetlərin cəmini soruşmur. Baxın nə soruşur? AB fetonuzun uzunluğunu istəyir. Yenə də uyğun olaraq bayaq kimi bura A, bura B deyirəm. A-nın kvadratı 36-dır. Burdan A-nın 6 olduğunu tapıram. B-nin kvadratı 64-dür. Burdan B-nin 8 olduğunu tapıram. AB fetonuzuna da bir C desək, C-nin kvadratı bərabərdir bilirsiniz ki, A kvadrat + B kvadrat. Əslində heç e, kök almağa da ehtiyac yoxu imiş a kvadrat + b kvadrat 36 ilə 64 da xə. Bu eləyir 100. C-nin kvadratı 100-dürsə, C-nin özü də nədir? 10-dur. Deməli, doğru cavabımız 10. Baxaq növbəti sualın izahına. 123. Yenə də eyni tip sualdır. ABC düzbucaqlı üçbucağında AC və CB katetlər üzərində qurulmuş kvadratların sahələri uyğun olaraq 36 və 49 kvadrat santimetr olarsa, üçbucağın sahəsini istəyir bu dəfə bucaqın sahəsi, gördüyünüz kimi düzbucaqlı üçbucaqdır. Katetləri hasilinin yarısına bərabər olacaq. Aydındırmı? Yəni AC vur CB böl 2-yə. AC və CB-ni tapmaq lazımdır. AC-yə 1, CB-yə 1 B desək, A-nın kvadratı gördüyünüz kimi 36-dır. Burdan A bərabər olur 6-ya. B-nin kvadratı 49-dur. B də bərabər olur 7-yə. Gətirib yerinə yazırsınız. 6 vur 7 böl 2. 42 böl 2 bu da istənə verər 21. Doğru cavabımız 21-dir. Eyni ilə 124-də də üçbucaqın sahəsini istəyir. Bu olsun sizin. Baxaq növbəti sualın izahına. <laughs> 125. Deyir ki, ABCD düzbucaqlısında AE 13-dür. Bura yazdıq 13. BC 12-dir. BC. Bura da yazdıq 12. B isə 12-dir. Düzbucaqlıda bilirik də qarşı tərəflər bərabərdir. Onda AD də 12-dir. B-yə təm bölən olarsa Təmböləndim. Bu B bucağı ümumiyyə 90-dır da, bilirsiniz. Təmböləndidə 45 45 böldü. Onda uyğun olaraq burada 45 olacaq. Yəni 45 45, onda bu üçbucaq ECB, BEC belə deyək, fərq yoxdur. Bu üçbucaq bərabər yanlı düzbucaqlı üçbucaqdır. Onda bu EC də 12-dir. Aydındı mı? Bunu da tapdıq 12. Bizə nə deyir? dəyərkə SAB-yeni tap. Baxın bu ortalıqdakı sahəni istəyir, AB-yeni. Bunu da necə taparıq? E, deməli, e, AD üçbucağına da diqqət eləyən əvvəlcə. O da düzbucaqlı üçbucaqdır. E, Hipotenuzu 13, katetin e, e, biri 12-dirsə, digər katet Pifaqordan olacaq 5. Mən bu şəkli ümumi listə göstərirəm. Biz bunu paraleoqram üzərində öyrənmişdik. Amma yəni düzbucaqlıda da keçərlidir. Düzbucaqlı da paraleoqram sayılır axı. Ona görə. Orda demişdik ki, S1, S2, S3 bu şəkildə veriləndə ortadakı S2 kənardakı S1-in S3-ün cəminə bərabərdir. Eyni ilə burada da həmin xəssəni tətbiq eləyəcəm. Baxın, ortada duran AEB-nin sahəsi bərabər olacaq kənarda duran ADİ və ə bu B Y C-nin sahələri cəminə. <coughs> Belə AD-nin sahəsi düzbucaqlı üçbucaqda e, olacaqdır. Katetlər hasilinin yarısı. Yəni 12 vur 5 bölü 2. ABY-sinin də sahəsi yenə katetlər hasilinin yarısı. 12 vur 12 bölü 2. Bu da bizə verəcək. 60/2 = 30, 144/2 = 72. 30-la da 72-ni toplayanda bizə nə verər? 102. Doğurca 102-də. 126-cı sual bunun eynisidir. Baxaq növbəti sualın izahına. 127. Deyir ABC bərabər tərəfli üçbucağının sahəsi, aha, bu üçbucaq bərabər tərəflidir, gördüyünüz kimi. Bunun sahəsi 25√3-dür. Yəni a²√3/4 = 25√6 altında 3-ə Ə kök də üçlər ixtisar gedir, gördüyünüz kimi. Qalır belə. a kvadrat böl 4 = 25. Çarpaz vuran da a kvadrat olur 100. Kök alsam a = olur 10. Deməli, bunun tərəfi nəymiş? 10-uymuş. Belə. Sonra İçərədəki bu ADC üçbucağına da fikir verin. O üçbucaq düzbucaqlı üçbucaqdır. Bu təpədəki D bucağından görürsüz də, düzbucaqlı üçbucaqdır. Onda bu AC həmin düzbucaqlı üçbucağın hipotenuzu sayılır. Aydındırmı? Bizə deyir AD ilə DC-nin DC cəmi 14-dür. Buna x deyək, buna y deyək. X ilə y-nin cəmini 14 veribdir. Və kvadratlar cəminin də 100 olduğunu biz bilirik. Çünki On Pifagora görə də, aydındımı? x kvadrat üstə y kvadratın da 100 olduğunu bilirik. Bizə nə deyir? ADC üçbucağının sahəsini tapın. ADC-nin sahəsini tapmaq üçün Mən x vur y-ni 2-yə bölməliyəm. Yəni katetlərin hasilinin yarısını tapmalıyam. Aydındı mı? Bunu istəyirəm. Deməli x y tapılmalıdır. Mən onda müxtəsər vurma düsturlarına uyğun olaraq bu x kvadrat + y kvadratı x + y-nin kvadratı - 2xy kimi yazacağam. Aydındı mı? x + y-əm 14dur. Kvadratı eləyər 196. Çıx, -2xy = 100. Burdan 2xy = olur 96-ya, xy də bərabər olur 48-ə. xy-i 48 tapdım, gətirib yerinə yazıram. Baxın, 48/2. Yəni doğru cavab nəymiş burada? 24. 128-də də bunun eynisidir. Baxaq növbəti sualın izahına. 129. Deyir ki, tərəfi 4 olan eyni ölçülü 2 bərabər tərəfli üçbucağın <laughs> oturacaqları bir düz xətt üzərindədir. Aha, necə üçbucaqlardır bunlar? Bərabər tərəfli. Tərəfləri də 4-4-dür. Aydındımı? Belə. Sonra e, deyir ki, n və k isə üçbucaqların e, oturacaqların orta nöqtələridir. Orta nöqtəsi isə deməli 2, 2, onda burada 2 olacaq. Aydındır? Bərabər tərəfli üçbucaq idi. Dərgə dərəcələrini qeyd edəyək. 60-60 deyil. Baxın, burada 60 Onda bu bisində də 60, 60, bu bir bucağı da 60. Onda avtomatik bu təpədəki bucaq da 60 alınırmı? Deməli bu içəridəki bu xətlərlənmiş NOK üçbucağı ki var, bu balaca. Bu da bərabər tərəfliş bucaqdır da, bütün tərəfləri də 2 2 olar onda. Bizə nə istəyir? İndi NOK-un sahəsini istəyir. Bu bərabər tərəfliş üçbucaq olduğuna görə sahəsi a kvadratı kök 3 böl 4 ilə hesablanacaq. A 2-dir. 2-nin kvadratı eləyir 4. 4 kök 3 / 4. 4-də ixtisar gedir, qalır kök altında 3. 130 bunun eynisidir. Baxaq növbəti sualın izahına. 131-də. Deyir ki, AM və CN düz xəttləri B nöqtəsində kəsişir. Aha. AC perpendicular CN. AC 8-dir. BM 5-dir. BN 8-dir. BMN baxın bu üçbucağın sahəsi neçədir? E, 16-dır. BMN-nin sahəsi 16-dır. Bizdən AM-i istəyir. AM-i tapmaqdan öncə baxın burdan bura qədər məsafəni. Mən AB-ni də bilməliyəm də. AB-yə bir dənə x deyirəm. AB AB-ni tapsam, onda AM-i taparam x+5 şəklində. Ona gəlin görək nə edirik bu sahə iki tərəf verilib və onlar arasındakı bucağı tapsam, çünki bu bucaqlar ortaq bucaqdır, bu B bucağı. Bunu tapsam, deməli həmin sinuslarla da bu ACB üçbucağında x tərəfini tapa bilərəm. Biz bilirik, üçbucağın sahəsi 1/2 AB sinus alfa ilə hesablana bilir. Düzdürmü? Yəni bu sahə düsturundan biridir. Bizə də bunu 16 veribdi. Yazıram 16 bərabərdir ya da belə yazaq 1/2. A-sı neçədir? 8, B-si 5dir. Bir də sinus bucaq B var da, düzdürmü? <laughs> bunu sizə verib 16. 8 ilə 2 yedir qalır 4. <laughs> Deməli 4 və 5 20. Olur 20 sinus bucaq B = 16. Buradan sinus bucaq B bərabərdir 16/20. Bu da ixtisar gedir 4-ə qalır 5-də 4. Deməli bu sinus bucaq B sinusda nəyin nə nisbətidir? <coughs> qarşıdakı katetin hipotenusa nisbətidir. Yəni 8-in bu x-ə nisbəti. Aydındımı? 8-in qarşıdakı katetin. Bura da alfa-nı yazaq. 8-in düzbucaqlış bucağı üçün hipotenusa yəni x-ə nisbəti 5:4-dür. Düşünün ki. Bunu da çarpaz vuranda 4x = 40-a x də bərabərdir 10-a. Aydındımı? X-i tapdıq 10. X 10-dusa əla. AM-i də tapanda həmin o x-lə 5-i toplayacam. Bu da nə verir mənə? 10 + 5 = 15. Doğru cavab budur. 132-ci sualda eyni ilə bunun kimi. Baxaq növbəti sualın izahına. 133-də. Deyir ABC üçbucağında AB BC-yə bərabərdir, o da 10 sm-dir. Yəni bu bərabər yanlı üçbucaqdır. Aydındırmı? AB, BC hər ikisi 10-dur. Sonra deyir ki, DN perpendikulyardır AB, DN də perpendikulyardır BS. SABC 50-dir. ABC üçbucağın sahəsi demək olar de, ki 50-dir. De. Bizə deyir ki DN + DN-i tapın. DN + DN. Bunun iki cür üsulu var. Birincisi düstur üsuludur. Düstur üsulu nədir? Biz bilirik ki, biz bilirik ki, e, hələ bərabər yanlış üçbucaq e, keçəndə üçbucaqlar mövzusunda dərsdə videosunda da var. Deməli, e, oradan Oturacağı üzərindəki ehtiyarı nöqtədən yan tərəfə endirilmiş perpendikulyarların cəmi, buna bir h1, buna h2 demişdik o vaxtı yadınızdadırsa. h1-nə h2-nin cəmi bu yan tərəfə endirilmiş hündürlüyü verirdi. Aydın nı? h-ı verirdi. Yəni bu düstur üsulu ilə də getməyə olar. Digər üsul isə bu b-nə d-ni birləşdirərəm, b-nə d-ni birləşdirərəm və 2 dənə üçbucaqə ayıraram bunu. Burada da 2 dənə üçbucaq alınır. Buna bir x deyirəm, buna bir y deyirəm. Bu ADB üçbucağının sahəsi olur. Bura 10-dur. Bura da 10-dur. ADB-nin sahəsi olur 10 * x/2, yəni 1/2 ah-dır də. Bu birsinin də sahəsi olur neçə? 10 * y/2. Bu ikisi də birlikdə ümumi 50 verilib sizə. Aydındımı? Bu edir 5x + 5y = 50. Burdan da x + y = nəyə? 10. <laughs> Aydındımı? Bu şəkildə götürülə bilər, yəni. Doğru cavab 10-dur. 134 də bunun eynisidir. İstəyirsiniz 134-də düstur üsulundan gedək. Dedi ki, bu ikisinin cəmi e, bizə nəyi verir? Bu yan tərəfə çəkilmiş hündürlüyü verir, da? Aydındımı? Deməli, bu yan tərəfə çəkilmiş hündürlük 6-dır. ABBC yan tərəfi deyilsə 8 verilibdi. Onda sahə nə olar? AH/2-dir də. Aydın dama? Yəni 8 * 6 / 2. 6 * 8 = 48. K-də böləndə 24. Yəni 212 ilə nə getmək olar? Bu artıq sizin öz işinizdir. Baxaq növbəti sualın izahına. 135-dən. Deyir ABCD kvadratının daxilində verilmiş K nöqtəsi üçün MK = KA, o da = KD biz bunlara bir dənə x deyək. MKKA bir də de K deyim. Üçü də de bir-birinə bərabərdir. BM də MC-yə bərabərdir. Aydındımı? Buna da A adayək. Onda kvadratın tərəfi ümumilikdə olacaq 2A. Aydındımı? Sonra deyir ABM-in sahəsi 64 olarsa MK parçasının uzunluğunu tapın. MK x-dir. Baxın bizdə x-i soruşur. Biz x-i tapmalıyıq. AB burdakı üçbucaqdır. Gördüyünüz kimi bu düzbucaqlı üçbucaqdır. Onun da sahəsi kətitləri hasilinin yarısı ilə tapa bilər. Yəni 2A vurulsun A bölünsün 2 = 64dur. Burdan 2-lər gedir. A kvadrat bərabər olur 64-ə, A da bərabər olur 8-ə. Deməli baxın bu a-lar 8-dir. Onun kvadratının tərəfi də olur neçə? 16. Burdan 2A-nı silib 16 yazıram. O zaman Bizdən də x-i soruşur da MK-nı. Neyniyərəm? Burdan bir dənə hündürlük endirərəm. Bu hündürlük belə birləşdirimdə, yəni bu bunu yarıya bölür. E, A yuxarıda BM 8-dirsə, bura bir h yazaq. Bu AH da 8 olur. Aydın dama? E, sonra M-dən K-ya qədər x-dirsə, axı M-dən H-a qədər düməmə 16-dır. Onda bu KH 16-x olur. Mən bu AKH üçbucağına Pifaqor tətbiq edirəm. Olur x e, 8-in kvadratı + 16 - x-in kvadratı = x-in kvadratına. 80 kvadrat 64 + 256 <laughs> - 32x + x kvadrat = x-in kvadratına. Gördüyünüz kimi burdakı x kvadratlar islah olunur. Qalır belə 32x = Ə, 320. Aha. X-i də tapanda 320-ni bölürəm nəyə? 32. Deməli, doğru cavab nəymiş? 10. <coughs> Çünki bizdən x istəyirdi. 130-da bunun eynisi qalsın sizə. Baxaq növbəti sualın izahına. 137. Deyir ki, tərəfi 4 sm. Baxaq buna idişdədi əslində. 4 sm olan eyni ölçülü iki bərabər tərəfli üşbucaq. Bərabər tərəfli dediyinə görə bayaq yadınızda bunlara 60-60 yazırdım. Onda bu içəridəki də uyğun olaraq gəlib 60-60, yəni bərabər tərəfli üçbucaq kimi alınmışdı. Yəni bu bura içəridəki balaca üçbucaq bərabər tərəflidir. Deyir ki, M və K nöqtələri isə üçbucaqların oturacaqların orta nöqtələridir. Tərəf 4dür. Orta nöqtəsi isə 2-2-2 bu şəkildə bölünür. Onun bərabər tərəfli üçbucağın hər tərəfi 2-dir. Sonra çətirlənmiş sənin sahəsini istəyir. Baq balaca üçbucaqın sahəsini istəyirdi ortadakını. İndi isə xətlərlənmişi istəyir. Buna da bir O nöqtəsi deyək. Baq NO K şəkilində işarə olunmuşdu çünki. Bunu da tapmaq üçün nə edirəm? Mən bu üçbucağın sahəsini hesablayıram. Əvvəlcə bu bütöv böyük üçbucaq var idi. Bütövü hesablayıram. Bütövü hesablayanda olur belə a kvadratı kök3 böl 4 bərabər tərəfli üçbucağın sahə düsturu. a-sı 4dür, eləyir 16 kök3 böl 4. Bu da elədimi 4 kök3. Aydınımı? 4 kök3. Amma 4 kök3-ün hamısı götürülmür. Bu içərisinəki ax çıxılır. Yəni s ax qoyuram içərisinə. s ax üçbucağın da sahəsi. Onu da tərəfinə bir b deyək. b kvadratı kök3 böl 4dür. Tərəfi 2-dir. 2-nin kvadrat eləyir 4. 4 kök3 böl 4 bu da istə verir kök3. Aydınımı? <coughs> Deməli, 4√3-dən çıxırsız 1 dənə √3. Onda bu qara hissə üçün alırsız neçə? Baxın, 4√3-√3 bərabər olur nəyə? 3√3-ə. Aydındımı? Bura 3√3-dürsə, bu bisi də 3√3-dür. Onda ikisi birlikdə nəçi olar? 6√3. Doğurca budur. Biz 38 də bunun eynisidir. Baxaq növbəti sualın izahına. 139. Deyir bərabər yanlı düzbucaqlı üçbucağın qaim tərəfindən bərabər yanlı düzbucaqlı üçbucaq çəkək. Belə. Mhm. Bərabər yanlı deyirsə a, a. Burada a kök olur da bilirsiz 45 45-ə görə. Sonra deyir ki, hipotenusuna çəkilən hündürlüyü üzərində qurulmuş kvadratın sahəsi. Aha, 7.3-dür. Bu kvadratın bir tərəfi həmin hündürlükdür. Aha, bəli. E, bunun hipotenuzuna hündürlük çəkək. Çəkdik. Aha, hündürlük də bilirsiz də, bərabər yanda həm mediandır, həm təmbləndir, həm də elə hündürlükdür. Ona görə də bu hipotenuzun yarısına bərabər olacaq median xəssəsini daşıyaraq. Yəni a kök 2/2 olacaqdı bu h m hmm, deyir ki bunun ı, ə, üzərində qurulmuş kvadratın sahəsi bunun üzərində də gələn kvadrat quraq. Bura a kök 2/2-dirsə, baxın, onda bura da a kök 2/2 olur axı. Yəni ora hdirsə, bir sözlə bura da h olur, bura da h olur medianın xassəsinə görə. Onda ilə bu kvadratın bir tərəfi də bura imiş, bura qədər. Onda davamını da belə gətirək də. Burdan belə, burdan da belə. Aha. Bə bir şey. Tam düzgün istədim kimi olmadı. Bir saniyə. Belə. Aha. İndi kvadratı oxşadı. E, deməli, onda buralar da h-dir, h-dir. Aydındımı? E, bu kvadratın sahəsi demək, e, deməli h-ın kvadratı deməkdir da, yəni h-ın kvadratını hissə verib 7.3 a şunun yerində nə durur a kökü bölü 2 durur da yəni a kökdə 2 bölü 2-nin kvadratı 7.3-dür və kvadrat tək sadəndə olur 2 a kvadrat bölü 4 bərabər 7.3 2 ilə 4 gedir qalır a kvadrat bölü 2 7.3 onda, onda a kvadrat da olur 14.6 Bizdən nə istəyir? Bu üçbucaqın kateti üzərində qurulmuş kvadratın sahəsi. Kateti a-dır, gördüyünüz kimi. Bu iz tərəfdən belə çəkək. Kateti üzərində qurulmuş kvadrat onun bütün tərəfləri a olacaqdı da, bu kvadratın da sahəsi o olurmu? a kvadratı. Am, elə a kvadratını biz nə tapmışıq burada? 14.6. Deməli elə doğru cavab nəymiş? 14.6 imiş. 140-nun eynisidir. Baxaq növbəti sualın izahına. Aha. Burda üç bıçaqların səhisinə aid olan testlər bitdi. İnşallah davamını növbəti videoda izah edəcəm. Sağ olun, özünüzə yaxşı baxın.